gün heç kimdən gizlənmirik. Biz sizin qarşınızdayıq. Bütün kollektivimizlə, bütün məlumatlarımızla gəlmişik və 2 sentyabr tarixində hər birinizi salamlayırıq, xoş günlər diləyirik sizlərə. Çünki səhər çağı başlayırsa, əlbəttə ki, pozitiv bir ruhda olmalıyıq hər birimiz. Çünki yeni bir səhərlər açılır və hər açılan səhər yeni bir ümid deməkdir. Biz isə bugün sizlərə çox gözəl ümidlərlə gəlmişik və əlbəttə ki, məlumatlarımız da var hansılar ki, yararlanaraq həm yay fəslindən çıxışı, həmçinin də payızı necə daha doğru qarşılamaq lazımdır. Bax, əsas məsələlərdən biridir. Bugün aktual mövzularımızdan olacaq və əziz tamaşaçılar, həmçinin digər mövzularımız da var hansılar ki, sizlərə maraqlıdır ki, 2 saatlik efirimiz boyunca hansı qonaqlarımız olacaq, hansı mövzuları əhatə edəcək qonaqlarımızla söhbətlər. Bax, odur ki, vaxt itirmədən gözəl bir musiqidən sonra sizlərə qonaqlarımızı da anons edək ki, biləsiniz 2 saat ərzində kimlər bizimlə bərabər olacaq. Bizim qonaqlarımız, musiqili qonaqlar da olacaq, hansılar ki, canlı ifalar dinləyəcəksiniz, canlı efirimiz boyunca sizlərə gözəl musiqilər dinlətdirəcək. Bu isə gününüzə uğurlu və xoş əhval-ruhiyyədə başlamanıza köməkli göstərəcək. Aktual mövzular isə öz yerindədir, odur ki, qonaqları qeyd edək. Biz bugün ən əsas yay fəslindən çıxırıqsa, dünəndən artıq qeyd edirik ki, yeni mövsümə başlayırıqsa, artıq 1 sentyabrdan yeni mövsüm, yeni layihələr, yeni proqramlar başlayır. Bu yeniliklər sırasında işə adaptasiya da var. Ümumiyyətlə, yay fəslindən çıxarkən payizə depresiv yanaşmamaq üçün nələr etmək lazımdır? Bax, bu mövzu ətrafında bizim qonağımız olacaq, hansı ki, klinik psixolog Nilüfər Əlizadə bizə bu sahədə məsləhətlərini verəcək. Öz məsləhətlərli yanaşı, həmçinin şəxsi yanaşmalarını da qeyd edəcək. Odur ki, ilk saatimizin ilk qonağını dinləməyi sizlər unutmayın, bizimlə qalın. Və digər qonaqlarımız sırasında isə, əlbəttə biz yay mövsümünü nəzərə aldıqda meyvələri də unutmuruq. Hər zaman yay mövsümündə bol meyvələrlə dolu olan yayı biz darıxırıq yay üçün digər mövsümlərdə, amma yay mövsümündən qalan meyvələri özümüzlə daşıya bilirik müxtəlif vasitələrlə, müxtəlif bişmə üsulları ilə. Bunlardan biri də quru meyvə şəklinə salmaqdır ki, hər kəs bunu bacarmır, xüsusi qaydalar var. Bax, bu barədə də bizim məlumatımız olacaq sizlər üçün. Özdə canlı şəkildə qonağımız bizə təqdim edəcək Nəzakət İsmailova, hansı ki, yay mövsümündə quru meyvələri necə qurutmaq lazımdır ki, meyvələri necə qurutmaq lazımdır ki, qışa da öz doğruluğunu saxlasın, öz təbiiliyini saxlasın və həmçində vitaminlər üzərində olsun. Odur ki, belə gözəl həm mövsümləri birləşdirən mövzular, həmçində bizə faydalı olan məlumatlar əldə edəcəksiniz qonaqlarımızdan. Amma aktual olan mövzular sırasında bizi sevindirən xəbərlərdən biri də Qarabağımızdan gələn xəbərlərdir ki, hansılar ki, hər birində biz Qarabağımızın xüsusi bölgələrini, xüsusi güşələrini görürük və sevinirik. Orada keçirilən festivallar, orada keçirilən layihələr, yeniliklər bizləri sevindirir və Qarabağımıza hər gün bir addım daha da yaxınlaşdırır. Biz isə mövzuları sizlərin nəzərində çatdırarkən, hər gün işıqlandırarkən, bax, bu qürur hissini duyuruq və elə sənətşünaslıq üzrə fəlsəfə doktoru Şirin Məlikova bizimlə birlikdə olacaq, hansı ki, Qarabağda keçirilən, Şuşamızda keçirilən Vaqif poeziyasından bəhs edəcəyik, orada yerləşdirilən eksponatlardan, orada yerləşdirilən xalçaların sərgilərindən söhbət açılacaq. Onlar üzərindəki milli ornamentlərimizdən ötürdükləri mesajlardan bu barədə isə bir neçə dəqiqələrdən sonra qonağımızla söhbət edəcəyik. Digər qonaqlarımız isə əlbəttə dediyimiz kimi dəyərli musiqiləri ilə səhər çağını bəzəyən xalq artisti Elçin Həşimov və əməkdar artist Elnur Əhmədov bizimlə birlikdə olacaq və hər kəsin sevdiyi xalq artisti Mənsum İbrahimov da bizimlə birlikdə olacaq. Növbəti dəqiqələrimizdə, ikinci saatımızda da artıq səhər çağının davamında efirimizi gözəl musiqiləri ilə bəzəyəcəklər və həmçinin dramaturq əməkdar incəsənət xadimi Əli Əmirli də qonağımız olacaq. Onunla da bax elə Qarabağımızdan söhbət açacaq. Və əziz tamaşaçılar, biz əgər efirimizə başlayırıqsa, qonaqlarımızı qeyd etdiksə, həmçinin maraqlı məlumatlarımız da yer alacaq. Rubrikalarımız var, ənənəvi rubrikalarımız var, yeni rubrikalarımız da var ki, hansı ki, yeni mövsümə uyğun olan, fərqli formatda olan yeni layihələr gəlir və əlbəttə canlı musiqilərlə yanaşı, həmçinin bizim gözəl kliplərimiz də yayınlanacaq sizə, hansı ki, artıq yüksək əhval-ruhiyyə ilə başladığımız birini izlədik. Və bizimlə birlikdə olacaq həmçinin gözəl musiqiləri ilə
Efirimizi bəziyəcək Rüfət Əsədov da. Onun da ifalarını hər zaman bəyənirik. Sizin də rəylərinizi alırıq. Və elə hal-hazırda da düşünürəm ki, gözəl bir ifanın yeridir. Odur ki, Rüfət Əsədov buyursun. Sabahın xeyirli olsun, xoş gəlmişsən. Düşünürəm ki, bütün ifaların bugün xüsusi olacaq. Buyur. Teşekkürler Rüfət, çok sağ ol, sana teşekkür ederim ve bu sevilen ifa ser tam yerine düştü aziz tamaşaçılar. Her birimiz gerçek hayatı yaşayırıq hal-hazırda. Eğer oyanmışsınızsa bizi izleyirsinizsə elbette ki gerçek məlumatlarla da sizin karşınızdayıq. Rüfət'in ise diğer ifalarını gözləyirik səbirsizliklə növbəti dəqiqələrdə. Hal-hazırda ise bizim təqdim edəcəyimiz məlumatlar sırasında bax biraz da gerçekdir yoxsa bu illüziyadır diye bir sual yaranır izleyiciler arasında. Çünkü sosial şəbəkələrdə çox aktualdır. Bir neçə gündür bu mövzu. At irəli gedir, yoxsa geri? Baxan zaman insanların fikir ayrılıqları yaranı bu şəkilə, bu görüntüyə. Biz isə hal-hazırda o görüntünü də izləyəcək imkanımız var rejissorlarımızın sayəsində. Məlumatı isə təqdim edirik ki, necə oldu yarandı və məqsədi nədəsində bu görüntünün. Baxaq, izləyək. Mənə də maraqlıdır. Məncə geriyə gedir. Aha. Görək indi mənası neymiş? Əslində son zamanlar sosial şəbəkələrdə müxtəlif optik illüziyalar müzakirələrə səbəb olur. Bu da onlardan biridir ki, xarici mətbuata istinadən xəbər verilir ki, bu dəfə aparıcı Julia Bradbury'nin Twitter'da paylaşdığı optik illüziyada baxanlar atın yeridiyini görürlər. Lakin onun irəli yoxsa geri getdiyi barədə fikir ayrılığı var. Belə ki, deyilənə görə atın yerilmə istiqaməti insan beyninin hansı yarım kürəsinin daha yaxşı işlədiyindən asılıdır. At əgər irəli gedirsə, sol yarım kürə, geri gedirsə, sağ yarım kürə daha çox inkişaf edib. Nobel mükafatı laureatı neuropsixoloq Roger Sperry tərəfindən irəli sürülən nəzəriyyəyə görə beynin hər yarım kürəsi bir çox cəhətdən müstəqil fəaliyyət göstərir. Sol yarım kürə daha çox analitik düşüncə, məntiq və detallara diqqət edilməsinə, sağ isə yaradıcı düşüncə və intuisiyaya cavab deyilir. Əlbəttə ki, siz də əgər mənim kimi ilk dəfədən geri getdiyini düşündünüzsə, sizdə də sağ yarım kürə daha çox inkişaf edir. Ümumiyyətlə, bu yarım kürələrlə bağlı digər məqamlar da var, inanclar da var, sübut olunmuş fikirlər də var. Hansılar ki, sağ yarım kürənin inkişafı gözün də təsir göstərir, sağ əllə yazmaq da bununla asılı olan bir məsələlərdir. Maraqlı fikirlərdir, amma belə intuisiyaları gücləndirən əslində məqamlar da daha çoxdur ki, sosial şəbəkələrdə bu kimi videoların yayımlanması düşünürəm daha məqsədə uyğundur. Biz isə günün tarixi ilə tanış olduğumuz digər məlumatları da izləyirik. Sizlərə təqdim edirik. Həmçinin sujet və rubrikalarımız da var. Hansılar ki, bir neçə dəqiqədən sonra tanış olacaqsınız. Hal-hazırda isə tanınmış tarzən xalq artisti Fikrət Verdiyevin doğum günüdür. Bu barədə sizə məlumatı və onun yaradıcılığı haqqında məlumatı nəzərinizə çatdıracaq. Əlbəttə ki, onun görüntüləri ilə birlikdə. Tanınmış tarif açısı, xalq artisti Fikrət Verdiyevin doğum günüdür. Çox kiçik yaşlarından onda sənətə maraq yaranır. 13 yaşında səhnədə həm solo, həm də ansambulla çıxışlar edərkən, Fikrət Verdiyev uşaqlıq yaşlarından müstəqil ansambulla atmaq arzusunda olur. Hətta 1960-cı illərdə Bakıda Respublika üzrə Pionir və Məktəblilər Sarayı kollektivlər arasında keçirilən festivalda rəhbərlik etdiyi kollektiv qalib gəlir. Musiqi məktəbində təhsilini başa vuraraq, Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasının Tar Dirijor Xalq İvaçı Fakültəsinə daxil olur. Adil Gərayın sinfində təhsil alır. 1969-cu ildə gərgin əməyi və fədakarlığı ilə gəncə musiqiçilərini və sənətçilərini başdan yığaraq, ictimai əsaslarla Göygöl xalq çalğı alətləri ansamblini yaradır. Tezliklə bu ansamblin şöhrəti çox uzaqlara yayılaraq xaricdə də tanınır. Konsertlər verən kollektiv fəxri fərman və mükafatlarla təltif olunur. Şövkət Ələkbərova, Zeynəb Xanlarova, Rübabə Muradova, Nəzakət Teymurova, Flora Kərimova, İlhamə Quliyeva, Nisə Qasımova, Səkinə İsmailova, Kəmalə Rəhimli, Arif Babayev, İslam Rızayev, Məhməd Bağır Bağırzadə və başqa tanınmış sənətçilər bu ansambulla çıxış ediblər. 1977-ci ildə ümumili lider Heydər Əliyev bu ansambli bəyənərək ona dövlət, mahnı və rəqs ansambli statusu verilməsini məqsədə uyğun bilir.
Bu ansambulla birgə 40-dan çox ölkədə Azərbaycan mədəniyyətini təbliğ edirlər. Səhnə fəaliyyətindən, sənətdəki uğurlarından əlavə Fikrət müəllim həm də gözəl ailə başçısı, qayğıkeş valideyn, mehriban babadır. Yaradıcı insan üçün ən önəmli amil ona inanan, hər bir işində onu dəstəkləyən, onun ideallarına, arzularına hörmət və sevgilə yanaşan ailəsinin olmasıdır. Bu da öz növbəsində uğurun ən birinci başlanğıcıdır. Biz də Fikrət müəllimi buradan təbrik edirik efirimiz vasitəsilə və elə həmişə də ailəsi ilə birlikdə olmasını, xoş günlər yaşamasını diləyirik. Və əziz tamaşaçılar, efirimizi davam etdiririk. 2 sentyabr tarixində məxsus olan özəl bir xəbərimizi nəzərinizə çatdırdıq. Amma bizim ənənəvi rubrikamız var, hansı ki, hər kəsin səbirsizliklə gözlədiyi, günü informasiya ilə başlamaq istəyən insanların sevdiyi təqvimdə bir gün rubrikamızdır. Hal-hazırda 2 sentyabr tarixində məxsus olan bu rubrikamızı izləyək. Görkəmli yazıcı, jurnalist və ictimai xadim Rıza Şahbələt 2 sentyabrda dünyaya gəlib. Bakıda 2 illik seminariyanı bitirdikdən sonra Tiflisdə pedaqoji fəaliyyətə başlayıb. 1944-cü ildən Kommunist qəzetində şöbə müdiri, sonra Elm və Həyat jurnalının baş redaktoru işləyib. Görkəmli jurnalist və ədib Rıza Şahbələt hekayələri və piyesləri ilə oxuculara yaxşı tanışdı. Onun Başmaq, Hekayələr, Könüldə Bahar, Qonşu Qardaşlar Nəsir Topluları Tiflis Azərbaycan Dövlət Dram Teatrının səhnəsində oynanılan tamaşaları maraqla qarşılanıb. Rıza Şahbələt tərcümə sahəsi ilə də ciddi məşğul olub. 2 sentyabr məşhur Kanadalı aktyor Keanu Reeves'in doğum günüdür. Keanu'nun anası əslən ingilisdir, atası isə Çin əsilli havaylıdır. O özünü Kanadalı hesab edir, 3 ölkənin vətəndaşlığına sahibdir. Keanu, Bill və Ted'in inanılmaz maceraları, sürət, qaçış nöqtəsi, John Wick, Johnny Mnemonic, Küçə Kralları, İblisin Vəkili, Konstantin və Matrix filmlərindəki rolları ilə şöhrət qazanıb. Keanu Reeves'in adına Hollywood'un Şərəf xiyabanında ulduz lövhə qoyulub.
Məşhur rus aktyoru, Rusiyanın xalq artisti Yevgeni Leonov 2 sentyabr tarixində dünyaya gələn şəxsiyyətlərdəndir. Gənc yaşlarından tələbə gecələrində şeirlər deyir, səhnəciklərdə iştirak edir. Buna görə də yoldaşları onu bizim artist deyə çağırırlar. Texnikumun 3-cü kursunda oxuyanda Moskva eksperimental teatr studiyasına daxil olur. Studiyada təhsilini bitirdikdən sonra teatrda işləməyə başlayır. 1948-ci ildən Stanislavski adına teatrda, 1969-cu ildə isə Mayakovski adına teatrda fəaliyyət göstərir. 1961-ci ildə rejissor Vladimir Fetilinin Zolaqlıların Səfəri filmində bufetçi Şulekin rolu ilə onun sənət ulduzu parlayır. Yevgeni Leonov məşhur rejissor Eldar Yazanovun Uğur Zigzagı filmində Areşnikov roluna çəkilir. Filmlərə çəkilməklə yanaşı, cizgi filmlərinin səsləndirilməsində də yaxından iştirak edir. Əsasən də Winnie Pooh cizgi filmində məşhur personajı səsləndirməsi onun vizit kartı olur. Aktyor Uğur Centilmenlərində Troşkin, Mimino'da İvan Voluxov, Payız Marafonunda Çilingər Xaritonov obrazları ilə bir daha tamaşaçı sevgisi qazanır. 1979-cu ildə SSRİ-də ən yaxşı kişi aktyor adını qazanır. Bəli, təqvimlə tanış olduq. Bugünün tarixinə məxsus olan xəbərləri nəzərinizə çatdırdıq. Özümüz də öyrənmiş olduq həmçinin digər məqamları. Və hal-hazırda isə yenidən bütün dünyaya səs salan maraqlı məqamlar sırasındayıq. Çünki müxtəlif sosial şəbəkələrdə yayılan filmlər olsun, yeni xəbərlər olsun, görüntülər olsun, hər biri ilə tanış olduqdan sonra dərhal sizinlə də bölüşürük ki, sizlər də qaçırmayasınız maraqlı məlumatları. Bunlar arasında həmçinin mövcud olmayan ən gözəl rəng üzə çıxıb. Bax, bu necə olub, bu proses necə olub, bu haqda həmçinin o rəng özü necə bir rəngdir. Bu haqda məlumatımız var, həmçinin görüntülərimiz də var ki, sizlər də elə əyani şəkildə tanış olmuş olasınız. Həmin o rəngin alınması sosial şəbəkələrdə izləyicilərin qeyri-adi bir rəng görə biləcəyi optik illüziya əks olunan video yayılması nəticəsində alınıb və videonu yayan blogger tamaşaçıları bir dəqiqə mavi fonda qırmızı dairənin mərkəzindəki ağ nöqtəyə baxmağa dəvət edib. Nəticədə əslində görək nə baş verib, tezliklə həyatınızda heç vaxt görmədiyiniz mavi kölgə görəcəksiniz. Diqqətinizi bu nöqtəyə yönəltməyə davam edin. Uzağa baxmayın, əks halda bu işləməyəcək, deyə o qeyd edib. İzləyicilərin çoxu belə qeyri-adi bir video yerləşdirdiyinə görə bloggerə təşəkkür ediblər və bu rəngi indiyə qədər görmədiklərini mavi rənglərin ən gözəl kölgəsi olduğunu yazıblar. Əslində, bu effekt hər kəsdə alınır, yoxsa yox, bilmirəm. Çünki diqqət dağınıqlığı səbəbindən də ola bilər ki, həmin o rəngi hər kəs eyni görməyə bilər və müxtəlif səbəblər var, hansı ki, gözlərdə, boynuz qişa, torlu qişaların nəticəsində hər kəsdə individual olaraq dəyişir. Və amma çox maraqlı alınır həqiqətən. Bilmirəm, psixoloji yanaşma da ola bilər, yoxsa rəngin həqiqətən var olduğunu, gözlərimizin gördüyünü bilmiş də ola bilərik. Amma biz hal-hazırda bütün bu mövzunu dəyişərək gedirik Venesiyaya. Çünki Venesiyada moda yarışı olub, amma moda yayımının əslində nəticəsində bu hər kəsin alışdığı kimi normal havalarda, xanımların gözəl libaslarda gəzdiyi görüntülər deyil də təbiət bir sürpriz yaşadıb, yağış yağıb. Amma onlar nə ediblər? Davam da ediblər və görüntülər də var, çox maraqlıdır. Hal-hazırda izləyirik və məlumatları da qeyd edirik sizin nəzərinizə. Məşhur İtaliya brendi Dolce & Gabbana'nın yeni kolleksiyasının Venesiyadakı təqdimatının final gecəsində bax bu maraqlı hadisə baş verib. Məlumata görə dizaynerlar Domenico Dolce və Stefano Gabbana'nın brendinin premierası zamanı güclü yağış yağıb. Açıq havada təşkil olunan gecədə dünya ulduzları və modellər yağış altında qalıblar. Və buna baxmayaraq moda nümayişi baş tutub, həmin görüntüləri marka öz rəsmi hesabında paylaşıb.
Bəli, yarışda çox maraqlı görüntülər alınıb və həqiqətən də onların imtina etməməsi, hər kəsin qaçmaması təbiəti sevməkdir. Və təbiəti sevirik ki, onların sürprizləri ilə də qarşılaşdıqda təəccüblənməyək, davam edək işlərimizə və belə maraqlı görüntülər ərsəyə gələ bilir. Hal-hazırda isə bizi təbiəti sevdirən bir məqamlardan biri də var ki, bunlar musiqidir, səsdir, səs effektləridir. Hal-hazırda isə biz musiqiyə yer ayıracağıq. Bizə də musiqini sevdirən Rüfət Əsədov gəlir. Buyur, hoş geldin yeniden. Sen güzel növbəti fan dinleyek. Не вижу много лет без видимых причин. Не хватает наших зимы лет твоих морщин. А время не ушло, стоит в синях, покорно ждет. Ангелы поют в небесах, твой покой, мой покой храня. Я что-то слышу, ты где-то рядом, как дождик по крыше, как шум листопада. Каждое утро солнце в окошко, робко стучишься ты, робко стучишься ты. Я листаю ночью карты звезд, как твои дороги. Задать тебе простой вопрос хотел, не смог. И давно не знаю, что просить у верховных сил. А тебя и сердце отпустить, когда я вовремя забыл. Я что-то слышу, ты где-то рядом, как дождик по крыше, как шум листопада. Каждое утро солнце в окошко, робко стучишься ты, робко стучишься ты, робко стучишься ты. Təşəkkürlər Rüfət, yenidən səni gözləyirik və əlbəttə ki, efirimiz davam edir, əziz tamaşaçılar. Venesiya xəbərindən sonra yenidən bir Venesiya xəbəri gəlir. Çünki bu dəfə film sevərləri sevindirən və onları daha çox maraqlandıran bir xəbərdən bəhs edəcəyik. Bu, əslində, bir məqam var ki, xəbərlər sırasında görüntülərlə yanaşı bu məqamları da sizin nəzərinizə çatdıracaq. 78-ci Venesiya Film Festivalı başlayıb və qaydalara uyğun olaraq, demək olar ki, pandemiya qaydalarına uyğun olaraq keçirilib. Amma ötən il Venesiya Festivalı yeganə beynəlxalq tədbir oldu ki, pandemiyaya baxmayaraq ənənəvi formada maniyyəsiz həyata keçirildi. Bu ildə təşkilatçılar virusa qarşı bütün qabaqlayıcı tədbirləri görüblər. 11 günlük
Kinomarafon ərzində sıxlığın qarşısını almaq məqsədi ilə Palazzo del Sinema Teatrının qarşısındakı qırmızı xalıya keçid tamaşaçılar üçün məhdudlaşdırılıb. 78-ci Venesiya Festivalının proqramını İspan rejissoru Pedro Almodovarın iki qadının həyatından bəhs edən filmi açacaq. Əsas mükafat uğrunda mübarizəyə Jane Campion'un İtin Gücü adlı ekran işi də qoşulub. Məşhur gənc aktrisa Kristen Stewart'ın Şəhzadə Diana'nın rolunu canlandırdığı Spencer filmi də Qızıl Şirə namizəddir. Bu il ən yaxşı film nominasiyasında Oscar mükafatına layiq görülən Köçərilər filminin rejissoru Xloya Çjao da Venesiya Film Festivalının əsas müsiflər heyətinin üzvüdür. Qalib filmləri müəyyənləşdirəcək jürinin sədri də Oscar mükafatlı Koreyalı rejissor Bong Joon-ho-dur. Festivallar hər kəsi maraqlandırır, çünki qoşulma sırasında, bax elə onlara festivalda kimlər yer alacaq, birinci bu siyahı maraqlı, daha sonra isə qaliblər və orada yaranan filmlər də hər kəsin sevdiyi filmlərə çevrilir. Baxış sayda daha çox olur deyə düşünürəm və əziz tamaşaçılar, biz isə maraqlandıran bir məqam var ki, yay bitir, payız başlayır və biz payıza keçərkən belə genetik səbəblərdən ola bilər, psixoloji vəziyyətlərdən ola bilər. Payız hər kəsə olmasa da, əksər insanlara müəyyən depresiv hallar yaşadır. Hansı ki, günəşin batması, havanın dəyişməsi, ağaclardan yarpaqların enməsi bu kimi məsələlər insanlarda mənfi hallara gətirib çıxara bilir. Amma biz yay fəslindən payıza keçdikcə bu kimi halların aradan qaldırılması üçün nələr etməliyik? Bax, bu barədə elə məlumatları mütəxəssisimizdən alacağıq, bizlərin verdiyi məlumatlar sırasında həmçinin onun məsləhətləri də yer alacaq. Odur ki, dəvət edək qonağımızı klinik psixoloq Xəzər Universitetinin müəllimi Nilüfar Elizadə. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Buyurun, əyləşək. Və çünki mövzumuz mürəkkəbdir. Əslində, düşünürəm ki, burada psixoloji təhsillər daha çoxdur. Amma necə başa çıxmaq lazım? Bax, bu barədə sizi dinləyirik. Tamaşaçılarımız da səbirsizliklə gözləyir. Sizin qeyd elədiyiniz kimi Könül xanım, artıq yay aylarını geridə qoymuşuq və sentyabrın 1-i dünən baş verdi. Və bu əslində sindromu az çox mən də yaşayıram. Əslində, biraz öz təcrübələrimi bölüşəcəm. Bəli. Əvvəlcə bunu qeyd eləmək istəyirəm ki, bəzi insanlar bunu çox da ciddiyə almırlar və düşünürlər ki, fəsil dəyişikliyinin bizim üzərimizdə necə bir psixoloji və yaxud da bioloji dəyişiklikləri ola bilər. Amma dünya əhalisinin 60%-ə yaxın insanı doğrudan da bu sindromdan əziyyət çəkir. Və Ekvador xəttindən biz şimala və cənuba getdikcə insanların bundan təsirlənmə, belə deyim də, faizi getdikcə artır və əlbəttə ki, bunun səbəbi günəş işığına, təbii günəş işığına məruz qaldığımız saatlardır. Yay aylarına, artıq qış aylarına biz keçdikcə bildiyimiz kimi gün qısalmağa başlayır və biz daha çox qaranlıqda vaxt keçirməyə başlayırıq və avtomatik olaraq bunda nə baş verir? Beyində bizim əhval-ruhiyyəmizi tənzimləyən hormonlar, hansılar ki, bizim üçün çox önəmlidir, dopamin və serotonin hormonlarının balansı artıq dəyişməyə başlayır. Amma gəlin əvvəlcə biraz öncədən başlayayım izah eləməyə. Biz yaydan sonra xüsusilə də bunu daha çox üzərimizdə hiss edirik. Məsələn, yorğunluq hiss edə bilərik, insanlar özünü sorğulamağa başlaya bilər ki, mən işimi əslində çox sevirdim, amma niyə özümü motivasiyalı hiss eləmirəm, niyə enerjim yoxdur nə isə eləməyə, nə isə yeni yaratmağa, yeni hədəflər qoymağa, özümü çox tükənmiş hiss edirəm. Həvəssiz olursan ki. Eynən. Hətta bəzi insanlar özünü sorğulamağa başlayır ki, mən bu qədər istirahətdən sonra yenə də özümü yorğun hiss edəcəkdimsə, əgər nəyə görə istirahətə getmişəm. Amma bu qəti şəkildə belə deyil. Düzdür, araşdırmalar göstərir ki, istirahət vaxtı əldə etdiyimiz o müsbət hisslər keçicidir. Yəni, istirahətdən qayıtdıqdan sonra biz o xoşbəxtliyi, həmin vaxtdakı o yaşadığımız huzur hissini doğrudan istirahətə qoyuruq, qayıdırıq. Amma bunu qəti şəkildə belə qəbul eləmək lazım deyil ki, istirahət bizim üçün lazımsız bir şeydir. Yəni, normal olaraq biz gün ərzində yoruluruq, amma yenidən yatırıq. Amma yorğun olmağımız o demək deyil ki, biz yenidən yatmamalıyıq. Yəni, bunu həmin şeydən assosiasiya eləyə bilərik əslində. Və biz istirahətdən qayıtdıqdan sonra, əgər arxamızda doğrudan da çox qarışıq bir iş rutini qoymuşuqsa, bu bizi əvvəlcədən, hətta istirahətdə olduğumuz müddət belə çox narahat eləyəcək. Stresə salır sanki. Eynən, təşviş içərisində. Amma burada belə
dediğimdə adaptasiya prosesi çox önəmlidir. Biz yeni ölkəyə köçdükdə, yeni işə girdikdə, nə bilim, həyatımızı yeni bir insan aldıqda bizim hər bir belə deyim də prosedurlar üçün bir adaptasiya prosesimiz var. Hətta həyatımızdan kimsə itirdikdə biz bunu çox da qəbul etməsək də ciddi. Amma hətta belə deyim də İsveçrəli alim Piaget onun öyrənmə nəzəriyyəsinin ciddi bir hissəsidir bu adaptasiya prosesi. Hətta onun ideyasına görə bir insan yeni bir mühitə düşdükdə adaptasiya prosesini nə qədər tez keçirsə, bu onun intellektual səviyyəsinin bir o qədər yüksək olduğu deməkdir. Adaptasiya prosesinin biraz mənasına ensək, düşdüyümüz yeni mühitdə emosional və davranış reaksiyalarımızın tənzimlənməsidir. Və biz bu reaksiyaları nə qədər yaxşı tənzimləməyə başlayırıqsa, bir o qədər adaptasiya prosesini daha sürətli və keyfiyyətli şəkildə keçirik. Sual verə bilər tamaşaçılar ki, mən yeni işə başlamıram, əvvəlki işimə qayıdıram. Yəni, eyni haldır, yenilik yoxdur, amma bu defensiv hal davam edir və bir məsələ də var ki, siz bunu doğru vurguluyorsunuz. Çünki hər zaman insanların qarşılaşdığı sual odur ki, mən istirahət etmişəm, gözləyirdim ki, daha motivə şəkildə, daha həvəslə istirahətdən gələn insan necə ola bilər, yüksək enerji ilə başlayacağım işə, amma işə getdiyi anda belə o artıq faylları görür, qovluqları görür, bunlarla kim, ay gül kimi istirahət edirdim fikirləri yarana bilər. Amma həqiqətən də bu beynin dincəlməsi, fiziki yorğunluğun arada qaldırılması üçün biz ən azından özümüzə vaxt ayırıb istirahət etməliyik. Buna istirahət kimi yanaşmaq lazımdır. Amma yay keçir, bu sindromun bitməsi üçün nələr etmək lazımdır? Ən əsas suallardan biri budur, çünki sizin məsləhətlərinizi gözləyir tamaşaçılar. İlk öncə bunu biraz öncədən düşünmək lazımdır. Yəni istirahətə getməmişdən öncə, bayaq sizə dediyim kimi arxamızda çox qarışıq bir iş rutini qoymamaq lazımdır. Və insanlar, məsələn, istirahət müddətində də xüsusilə də idarə etməyə meyilli olan insanlar istirahət müddətini ümumiyyətlə özlərin üçün belə deyim də narahatçılıq, vaxtın itkisi kimi hesab edirlər. Bu idarəçiliyi biz daha yaxşı yönə istifadə edə bilərik. Məsələn, onu idarə edə bilərik ki, biz istirahətdən qayıdandan sonra bizi hansı işlər gözləyir və əvvəlcədən bu işləri biraz yüngülləşdirmək olar. Məsələn, və burada çox önəmli məqam rutinlərdən ibarətdir. Biz əgər yay tətilini özümüz üçün qaçış kimi qiymətləndirsə, yəni bezdiyimiz bizi boğan bir rutindən qaçırıq və bir müddət hər şeydən uzaqlaşırıq. Belə olduğu halda biz geri qayıdanda əlbəttə ki, o həmin o xoş hisslərdən tamamilə uzaqlaşacağıq. Bunun üçün nə etmək lazımdır? Yay müddəti ərzində və yaxud da kimlərsə hələ də tətildədirsə, gün ərzində bir saat öz işlərinə vaxt ayırmaq onları həqiqətən psixoloji olaraq rahatlaşdıracaq. Nəyə görə? Çünki biz fiziki olaraq ola bilər ki, hansısa bir işlə faktiki olaraq məşğul olmayaq. Əgər beynimiz onun haqqında düşünürsə, biz fiziki olaraq ona sərf etdiyimiz enerjidən daha çox enerji sərf edirik emosional olaraq ki, mən bunu eləməliyəm, amma eləmirəm. Yəni sanki biraz vicdan əzabı çəkirik ki, bunu etmirəm. İkinci bir məsələ, rutinlərdə yenə də planlama çox önəmlidir. Beyin hər zaman xaos olduğu məkandan qaçmağa çalışır və orada özünü heç rahat hiss eləmir. Artıq istirahətdən qayıtmışıqsa, artıq işlərimizi öncədən planlamışıqsa, bu heç də dünyanın sonu demək deyil. Yəni, bundan sonra baxa bilərik ki, nəyə bilərik. Burada kimlərinsə gündəlik tutmağı, məsələn, bəzi insanlar gündəlik tutur, bəzi insanlar sadəcə hafizəsində bunu çox yaxşı şəkildə saxlaya bilirlər. Planlamaq lazımdır ki, mən növbəti həftə üçün, bir ayın sonu üçün, ümumiyyətlə dekabrın sonuna qədər hansı işləri görə bilərəm. Hətta belə bir söz var ki, hansısa bir konkret vaxt təyin olunmamış bir arzu sadəcə arzu olaraq qalır. Əgər məqsədli olmalıdır. Eynən, burada məqsəd olmalıdır. Məqsəd olmadıqda isə biz getdiyimiz yolu həqiqətən itiririk, çünki yolun sonunda bir niyyət yoxdur və hardan başlayacağımızı, necə eləyəcəyimizi həqiqətən də anlaya bilmirik. Həqiqətən bu belədir Nilüfər xanım, amma bir məsələ də var ki, düşünürəm insanlar yay fəslində daha çox üst tutduqları bağlar var. Demək olar ki, təbiətlə bir aurada olurlar və bu məsələ də var ki, artıq havalar soyduqca bax bu bağdan qopmaq hissi də insanları biraz daha çox üzür. Mən bağ demişkən sizi dəvət edirəm kafedramızın arxasına, çünki bizim bağ mövsümünə söhbət açarkən bax elə bağdan yığılan meyvələr var, hansılar ki, onlardan müəyyən vasitələrlə istifadə edərək biz digər fəsillərə də, qışa da tədarük görmüş oluruq. Burada daha təbii halda olan meyvələr, digərləri isə onların elə bil ki, digər fəsillərə köçülməsinə köməkli göstərən vasitələrdir. Amma biz hər kəs üzümü götürüb müəyyən həyat sahəsində quruda bilməz, yaxud quru meyvə kimi istifadə edə bilməz. Nə qədər sadə görünsə də, bənzərlik olsa da, amma müəyyən etaplar var, artıq siz də bilirsiniz yəqin ki, bu etaplardan keçmək lazımdır ki, bu meyvənin təravəti, onun vitaminləri qorunub saxlansın. Təkcə quru meyvələrdə deyil, ümumiyyətlə digər vasitələr də var ki, bişmə
üsulları falan bunlara dikkat etmək lazımdır. Ama bunu biz yox, mütəxəssisimizdən öyrənəcəyik. Nəzakət İsmailovanın dəvəti də bizim gözəl xanımımız, hansı ki bu gözəl işləri bacarır, onları diqqətlə həyata keçirir. Siz də yaxınlaşın bura, birlikdə öyrənək. Çünki əgər biz, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Xoş gəldik. Nəzakət xanım, bax, öyle bayaqdan biz yay sindromundan bəhs edirik. Amma yayda təkcə psixoloji deyil, həmçinin bu meyvələr üçün də darıxırıq, bağ mövsümü üçün də darıxırıq. Sizin məsləhətlərinizi eşitmək istərdik ki, meyvələrin qurudulmasında, digər vasitələrdə ki, hansı ki, qışa tədarük zamanı nələr etmək lazımdır ki, onların vitaminləri ölməsin, olduğu kimi qalsın? Xoş gördün. Biz demək, bunlar tam təbii şəraitdə qurudulur. Texniki avadanlıqlardan istifadə olunmur. Ən çox faydalı olmağı da elə bundadır ki, gün şüası altında qurudulur bunlar. Bildiyiniz kimi, meyvələr quruyanda daha çox zənginləşir, vitaminlə zənginləşir. Bunların ən çox da bunların içində mən deyərdim ki, əncir böyük bir nemətdir. Bizim elə bir verdiyi, Allahın bizə verdiyi böyük nemətdir ki, ona anda içilib quranda, belə deyək, belə çox gözəl meyvədir. Ondan məsələn, əncirdən, bax, görürsünüz, qara əncir qurusu. Burada əncir, burada əncir fərəcdir. Əncir fərəc, bu birinci dəfə dəyişdirəm. Bu ədvələrlə olunan tərkibi də ki, çox belə zəngindir, çox zəngindir. Doşablarla bişirilir, bir çox doşablar qatılır. 7-10 cür. Sizin formada kəsmişsiniz bunları. Onların tərkibində özdə bir çox ədvələr var. Deyimsə ki, biz elə bir yay qutarsa da bizim işimiz qurtarmır. Biz deyək ki, qışa çox hazırlaşırıq. Əncirdən bax, əncir doşabı, gördüyünüz kimi əncir doşabı, əncir qurduruq və əncir fərəclərdir. Üzüm çox zəngindir ki, üzüm bizə verilən böyük nemətdir ki, üzümün kalından hələ tam yetişməmiş abqara hazırlanır. Görürsünüz ki, sirkəsi hazırlanır. Və onlar yeməklərdə də istifadə olunur, əvəz olunmaz. Görürsünüz ki, bir neçə ondan nemət hazırlanır, qurudulur. Nəzakət xanım, biz bunların hər birini görürük, çox gözəldir, hər biri də iştah açıcıdır, amma necə hazırlanır, bax, bunu görürük. Necə hazırlanması? Hər meyvənin özünün qurutma texnologiyası var. Özünün qurutma prosesi gedir. Əncirdən başlayaq, çünki həqiqətən bu əlvalar var dediyinizin ətri də çox fərqlidir. Bu əncir, elə bir əncir çəkilir, öyüdülür, elə bir ət maşından çəkilir. Sonra ona vurulur bir neçə ədvalar. Raziyana, cirə, ətirli istiyod, göz vurulur, sonra mixək, zəncəfil vurulur. Bir neçə sevdiyiniz, hətta tarçın da vura bilərsiniz. Kim nə ədviyyatı xoşlayırsa, bu meyvəyi vurur. Sonra onu bişirilir. Deyim sizə ki, o qədər xeyirlidir ki, bilirdiniz ki, əncirin, yəqin ki, siz bunu bilirsiniz ki, əncirin tərkibi fosforla, maqnezmla, kalsiumla zəngindir deyə, öskürəkdə də çox köməkdir. Bu əncir fərəc də əsl koronan dərmanıdır deyəlim. Azərbaycanlılar çözüb bu durumu, mütləq istifadə etmək lazımdır. Çox gözəl təsir edir, çox istifadə edənlər doğrudan da deyir ki, çox gözəl təsir edir. Amma onun tərkibində olan zəncəfil var, hansı ki biz bilirik ki, hətta bütün soyuq dəymələrin, bütün mikroblarla, viruslarla baş etməyin üsullarından biri də zəncəfillə limonlu çayları çox daha çox istifadə etməkdir. Və bir məsələ də var ki, əncir özü həzm prosesinə çox müsbət təsir göstərir. Siz o tərkibinə dəvət etdiyiniz, əlavə etdiyiniz raziyana, cirə, onlar da effekt verir, müsbət effekt verir və onlar birlikdə həqiqətən çox gözəl təsir edə bilər orqanizmimizə və istifadə etmək lazımdır. Həm də tərkibində onun bir neçə doşablar var. Biz onun tərkibinə, mənim məsələ elədiyim üsul özdə təmiz qədim üsuldur. Biz ona elə bir tut doşabı, üzüm doşabı, keçi buynuzu doşabı, bu doşablardan qatırıq. O doşablar da onu biraz da zənginləşdirir. Ona görə öskürəkdə, bronxlarda da daha gözəl effekt alınır. Bu qədimi yeməklərdir. Bunlar hamısı qədimdən bu yana olunandır. İndi daha çox qabarıb, bu axırıncı illər daha çox nəsə tələbat artıb. Bunlardan da istifadə olunur. Yaxşı ki, tələbat artıb o zaman. Çünki həqiqətən faydalıdır. Amma bir məsələ də var ki, biz onları təkcə tükətmirik. Onları ayrıca istifadə edirik. Bu doğrudur, hətta çayla da istifadə edirik. Amma müəyyən məsələlər var ki, hansı ki, yeməklərimiz var. Azərbaycan mətbəxi zənginliyi hər kəsə bəllidir. Və necə kalorili yeməklərin olduğunu da bilirik. Faydaları ilə yanaşı, həmçinin onların birlik
çimərlikdə daha çox zərər verməməsi üçün istifadə olunan vasitələr var. Bax, bu siz şarabları saydınız, abqoranı saydınız. Bunlar da hansı abqora, yeməklərin yanında istifadə olunur? Sirkə, mütləqdir. Hı-hı. Bizim Azərbaycan yeməkləri, əgər Azərbaycan yeməkləri zəngindirsə, onları həmişə onların yanında ya abqorası olub, ya sirkəsi olub, ya onu elə bir zənginləşdirib və yaxud onun elə bir tərkibini biraz azaldıb. Bu sirkə ilə abqora, bax, həmin odur ki, biraz azaldır bu şeyləri. Təziqi salır aşağı. Hə, bu istifadələrdə bundan da istifadə etmək lazımdır da bunlar. Qalan da ki, doşablardır, çox xeyirdir. İndi çox gözəl ki, artıq bu işdən çox məşğul olanlar var. Elə bir ki, əvvələr çox belə eləmirdilər, əncil fərəc sayıdı, çox məşğul olanlar var. Çünki bax mövsümü dəyərləndirənlərdən, siz biz elə Nülüfər xanımla söhbət əsnasında da bunu vurguluyurduq ki, insanlar yay sindromundan necə çıxa bilər? İşə çevirərək, müəyyən saatlarda işlə məşğul olaraq da bunu etmək olar ki, artıq məncə siz də təsdiqləyərsiniz ki, bu artıq qışa tədarük olaraq həmin o sindromdan çıxmağa da psixoloji cəhətdən təsir edir ki, artıq qış gəlir, insan özü qəbul edir və qış üçün tədarüklər görür. Mən istərdim sizin fikrinizi də öyrənək və məsləhətlər. Əslində bu mövzu ilə üst-üstə düşməyə çox yaxşı oldu. Hı-hı. Çünki biz o depressiv simptomları yaşadıqca karbohidrat qəbul eləməyə daha çox meyilli oluruq. Hansı ki, bu bizim həm sağlamlığımıza çox da faydalı deyil. Və ikinci bir tərəfdən bizi asılı eləyir. Yəni, emosional cəhətdən bizi artıq yeməklərdən asılı eləyir və biz o emosional acılığımızı Hı-hı. artıq həmin o karbohidrat bazalı yeməklərdə tapmış oluruq və belə deyim də, sağlıqsız şəkildə qidalanırıq. Qidalanmağa və xüsusilə də qış aylarında insanlar şikayət edir artıq çəki problemlərindən və artıq çəkini almağa başlayırıq. Bəli. Burada çox gözəl məsələn bunu vurguladı xanım ki, bu lif bazalı qidaları biz qəbul eləyərək həm sağlamlığımızın qeydinə qalmış ola bilər. Çünki psixi sağlamlıq birinci fiziki sağlamlıqdan başlayır. Biz nə yesək, nəyi qəbul eləsək ondan ibarətdir. Hətta psixoterapiyada belə bir yanaşma var ki, bir insan öz fiziki və psixi sağlamlığının qarşısında qayğısından qalmırsa, biz artıq digər etaplara keçə bilmirik, orada dayanırıq və oradan işləməyə başlayırıq. Yəni, əlbəttə ki, sağlamlığımızın qeydinə qalmalı qidamız vasitəsilə. İkinci bir tərəfdən də depressiyanın əsas simptomlarından biri də enerjinin kəskin şəkildə azalmasıdır, Bəli. Hansı ki, burada da qidalanma çox önəmlidir. Yəni, biz əgər bir dipçəyin dibinə su tökmürüksə, biz onun gül açmasını gözləyirik. Bilməri. Biz öz qayğımıza qalmalıyıq ki, bədənimizin fiziki cəhətdən, biz emosional cəhətdən də ondan hansı bir gözəl çiçək açmağını gözləyə bilərik. Həqiqətən və gözləntilər də həqiqətən bu ayrı bir böyük mövzudur. Çünki psixoloji cəhətdən insana təsir edən məsələlərdən biridir. Bayaq da biz bunu vurguladıq. Çünki istirahətdən bizim gözlədiyimiz məqamlar çox böyükdür. Gözləyirik ki, istirahətə çıxırıqsa biz hər şey gözəl olmalıdır, hər şey mükəmməl olmalıdır. Sanki bir daha işə, digər həyata qayıtmayacaqmışıq kimi. Və artıq istirahətin son günü biz bu demək olar ki, reallıqla rastlaşdıqda depressiv hallar baş verə bilər. Odur ki, istirahətə sadəcə bədənimizin, beynimizin, psixoloji, fiziki cəhətdən istirahəti kimi, yorğunluğun aradan qaldırılması kimi ki, daha sonra işimizə də yüksək enerji ilə davam edək. Bu baxışla yanaşsaq, düşünürəm ki, depressiv hallardan da uzaqlaşmış olarıq. Amma nə gözəl ki, Nəzakət xanım da elə yayı qışa daşıyanlardandır və bu cürdə demək olar ki, səbəb tapa bilib bu depressiyadan çıxmaq üçün. İşlər çoxdur, xanımlarımız üçün daha çoxdur və mən təklif edirəm ki, bizi müsbət auraya yükləyən, bizim emosiyalarımızı ifadə etməyə köməkli göstərən vasitələrdən biri də musiqilərdir, mahnılardır ki, onlar da həqiqətən psixoloji psixologiyamıza çox təsir göstərir və bunlar yanaşı mən düşünürəm ki, siz də bizimlə birlikdəykən yayı qışa daşıyırıqsa bizim... Çox təşəkkürlər, Rüfət, ayrılmırsan. Çünki bayaqdan səni tərif edirəm. Düşünürəm ki, sənin bu enerjini vermək üçün icazənizlə, Nəzakət xanım. Çünki zəhmət çəkmişsiniz. Bax, bu depodur demək olar, vitamin deposu. Mən bunu məsləhət görürəm, amma ikisindən də götürə bilərsən. Çünki sən... Bir dənə. Amma bunun da mütləq dadına bax. Yaxşı. Məsləhətmə qulaq. Təşəkkür. Mən təşəkkür edirəm. Faydalı olsun və Nəzakət xanım, sizin bir şeydə nəzərinizə çatdırım ki, bax, təkcə xanımlar deyil, həmçinin bəylərimiz də var ki, hansı ki, bağ mövsümü dəyərləndirir, qışa tədarük görür. Bunlar arasında bizim əməkdaşımız Əkbər də var. O da belə quru meyvələr hazırlamaqda köməkli göstərir. Hər zaman da bizə də faydalarını bölüşür və bizimlə də həmin o quru meyvələri verir ki, biz də iş arası çayla içək, faydalanaq. Sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Yaxşı ki, gəldiniz.
dediniz. Bax, bu məlumatları əldə etdik. Həmçinin quru meyvələrlə yanaşı digər vasitələr də var ki, hansılar ki, yeməklə yanaşı yemək, içmək, onları istifadə etmək faydalıdır. Çox təşəkkürlər. Yorulmayasınız. Bilirəm ki, çətin işdə əslində, belə dildə, izahda. Bəli, izahda daha sadə görünsə də, amma qulluq qaydası, o temperaturu qorumaq, onların yanmasının qarşısını almaq, bu kimi məqamlar var. Onlar həqiqətən zəhmət tələb edən işlərdir. Uğurlar diləyirik. Heç vaxt həvəsiniz bitməsin. Təşəkkür edirik. Sizə Nilüfər xanım, sizə də təşəkkür edirik. Psixoloji yanaşmadan danışdıq, bəhs etdik və həmçinin bu vasitə ilə də insanların necə iş adaptasiyasını, yay sindromunun aradan qaldırılmasını öyrənmiş olduq. Budur ki, qonaqlarımızı təşəkkürlə yola salırıq. Çox sağ olun ki, gəldiniz və hər birinizə uğurlar diləyirik. Bizim isə əməkdaşımız var, hansı ki, hal-hazırda gözləyir bizi canlı bağlantı üçün. Odur ki, ona bağlanaraq biz də müəyyən məlumatları əldə edəcəyik. Milli Xalça Müzeyində olan əməkdaşımız Nuranə Nur olacaq bağlantıda. O isə bizə mətbuat xidmətinin rəhbəri Rüvina Fərzəliyeva ilə muzeydə tətbiq olunan karantin qaydalarından söhbət açacaq. Və biz karantin qaydalarını bilirik ki, hər yerdə riayət etməliyik ki, sağlam gələcəyə addımlaya bilək. Odur ki, baxaq görək bu qaydalar hansılardır, nələr yer alır. Salam, sabahın xeyir olsun. Sabahınız xeyirli olsun. Biz Bakımızın ən maraqlı və ən gözəl məkanlarından birindəyik. Azərbaycan Milli Xalça Muzeyindəyik. Bildiyiniz kimi pandemiya ilə əlaqədar bütün İAŞ və mədəni məkanlarda pandemiya qaydalarına xüsusi tətbiq olunan qaydalar var ki, biz bunlara mütləq riayət etməliyik. Bu barədə istəyirdik ki, Milli Xalça Muzeyinin mətbuat katibi Ülvina Fərzəliyeva özü daha dəqiq məlumat versin. Sabahınız xeyirli olsun. Qeyd edeyim ki, Azərbaycan Milli Xalça Muzeyi pandemiya dövründə karantin qaydalarına tam riayət edərək fəaliyyətini davam elətdirir. Deməli, bizdə muzeyə girişdə dezinfektorlar quraşdırılıb. Bununla yanaşı ziyarətçilər maskasız muzeyə daxil olmasına icazə verilmir. Eyni zamanda muzeydə 10 nəfərlik qruplar şəklində ziyarətə icazə verilir. Ara məsafəsinin gözlənməsi şərtdir və təkcə ziyarətçilər üçün deyil təbii ki, bu qaydalar bütün muzey işçiləri, bələdçilər də karantin qaydalarına riayət edir və onlar da ziyarət zamanı maskalardan istifadə edirlər. Və biz bildiyimizə görə bura uşaqların da ekskursiyaları olur və ustad dərsləri keçirilir, tamaşalar da göstərilir. Və bu zaman siz bu qaydalara daha hansı bir qaydalara əlavə edirsiniz və yaxud xüsusi bir artıq bir nələrisə tövsiyə edirsinizmi? Çox gözəl vurguladınız. Azərbaycan Milli Xalça Muzeyi uşaqlarımızın da sevimli məkanıdır. Burada onlar üçün ustad dərsləri keçirilir, kukla tamaşaları davam elətdirilir və sentyabr ayında dərs mövsümünün başlaması ilə əlaqədar biz uşaqlarımızı yenə də muzeydə gözləyirik. Qeyd eləyək ki, valideynlərimiz də nəzərinə çatdıraq ki, Azərbaycan Milli Xalça Muzeyində uşaqların da sağlamlığının tam qorunması üçün karantin qaydalarına riayət olunur. Qeyd etdiyim kimi, kukla tamaşalarda 10 nəfərlik qruplara göstərilir. Ancaq ustad dərsləri 10 nəfərlik qruplardan artıq uşaqlar cəlb olunmur. Yəni digər karantin qaydalarına da riayət olunur. Ara məsafəsi gözlənilir. Ona görə də istər ziyarətçilərimiz, istər az yaşlı uşaqlarımız, məktəb yaşlı uşaqlarımız ürəklə muzeyimizə gələ və milli mədəni irsimizdən zövq ala bilərlər. Təşəkkür edirik. Gözəl vurğuladınız və həqiqətən də gördüyünüz kimi burada da bütün nizam intizama qaydalara riayət olunur. Mən bir şey də qeyd eləmək istəyirəm ki, bütün xəstəliklər bizim iradəmizdən güclü deyil. İradəli olsaq, bütün qaydalara riayət etsək, biz bu xəstəliyə qalib gələrik. Təmbilədir Nuranə, təşəkkür edirəm sənə, sən də özünü qoru və elə bu pozitiv fikirlərinlə tamaşaçılara da sağolladın, sağollaşdın bizimlə də, təşəkkürlər. Və elə biz də bu mövzunu əslində davam etdirirdik ki, hansı ki özümüzü qorumaqla, iradəmizi qorumaqla bütün xəstəliklərə qalib gələ bilərik. Bunlar arasında bağ mövsümündə istifadə etdiyimiz, yaydan qışa tədarik gördüyümüz quru meyvələr də var idi ki, düşünürəm ki, sizlərə də böyük köməkliyi göstərdi. Gec deyil, hal-hazırdakı meyvələrdən də başlaya bilərsiniz. Əziz tamaşaçılar, özünüzü qorumağı hər zaman borc bilin. Özünüzə ki, iradənizlə də bu işi bacara biləsiniz. Və biz isə artıq saatın sonuna yaxınlaşırıq, birinci saatımızın sonuna. İkinci saatdə görüşmək üçün isə bizi saat 9 tamamda ayıran mədəniyyət xəbərləri var. Hansı ki, mədəniyyət aləmində baş verən yeniliklərdən xəbərdar olaq. Daha sonra ikinci saatdə sizləri salamlayacaq.
İçəri Şəhər Muzey Mərkəzi həmçinin Mədəniyyət Nazirliyinin birgə dəstəyi ilə görkəmli fotoqraf Fərid Xayrülinin yaradıcılığına həsr olunan sərgi açılıb. Sərgi çərçivəsində fotoqrafın xatirə axşamı da keçirildi. Tədbirdə Fərid Xayrülinin həmkarları, dostları və ailə üzvləri iştirak ediblər. Çıxışlarda bildirilib ki, həmişə maraqlı və həyəcanlı hadisələrin mərkəzində olan Fərid Xayrülin fəaliyyəti ərzində ölkəmizin foto salnaməsini yaradıb. Eləcə də nüfuzlu xarici xəbər agentlikləri ilə əməkdaşlıq edib və yadda qalan fotoreportajları hazırlayıb. Talantlı bir insan, bir uzaq görən bir jurnalist, fotojurnalist kimi öz əməyi əsirgəməndi. Elə bil ki, bütün Azərbaycanda baş verən hadisələri, onu həm şahidi olmaqla, həm də onları foto şəkilə almaqla bizimlə bölüşmüş və tarixi yaşatmışdı. Əsərləri müxtəlif ölkələrdə ictimai və özəl qalereyaları bəzəyən Fərid Xayrülin çoxsaylı milli və xarici foto sərgilərinin mükafatçısı olub. Fotoqrafın şəxsi kolleksiyasına aid 40-dan çox əsərin nümayiş olunduğu açıq hava sərgisi sentyabrın 5-nə kimi davam edəcək. Ekspozisiyanı saat 10-dan axşam 19-a kimi ziyarət etmək mümkündür. Azərbaycan Milli Opera Sənətinin tarixi dahi Üzeyir Hacıbəylinin 1908-ci ildə yanvarın 12-sində tamaşaya qoyulmuş Leyli və Məcnun operası ilə başlanırsa, teatrın binası 3 ildən sonra, yəni 1911-ci ildə inşa edilir. 1910-cu ildə Rusiyadan Bakıya qastrola gələn opera müğənnisinə Bakı milyonçusu Maylovun bir də bu şəhərə nə vaxt gələcəksə sualına, aktrisanın belə böyük şəhərdə oxumağa opera binası yoxdursa, gəlməyimin nə mənası var cavabı verməsi bu əzəmətli binanın cəmi onaya tikilməsinə səbəb olur. Teatr binasının fasad hissəsinin təmir işlərinin memarı, memarlıq üzrə elmlər doktor professor İlçin Əliyev deyir ki, teatrın o zaman tez inşa olunmasına baxmayaraq keyfiyyəti yüksəkdir. Faktiki 100 il keçəndən sonra biz görürük ki, bina əsas konstruksiyaları pis vəziyyətdə deyil. Təəssüf ki, 78-ci ildə dəqiq desəm, çox böyük yanğın olub binada və təəssüf ki, o dövrdə, Sovet belədiyyə dövründə materiallar qıtlığı var idi, defisit, ümumi defisit idi hər yerdə, hələ çimentdə də, tikinti materiallarda da və faktiki binanı çox keyfiyyətsiz o dövrdə tez-tez bərpa ediblər və bugün o dövrdən 40 il keçəndən sonra biz görürük ki, fasad, bütün Bakı sakinləri gördülər ki, narazı idilər ki, nəyə görə binanın fasadı belə pis vəziyyətdə idi. Bu, Akademik Opera və Balet Teatrının sayca 3-cü təmir bərpa işləridir. Bundan əvvəl 1929-cu ildə və 1978-ci ildə bu cür təmir bərpa işləri aparılıb. Fasadın bərpası Avstriyanın tikinti və inşaat işləri ilə məşğul olan Atier Erich Pumer şirkəti tərəfindən həyata keçirilir. Memar söyləyir ki, teatrın pəncərləri də yenidən hazırlanacaq. Bərpa əsasən fasadda aparılsa da, teatrın interyerində də bəzi təmir işləri görülməkdədir. Teatr binasının kanalizasiya xətləri və isitmə sistemi üzrə problemlər özəlliyini tapmaqdadır. Fasadda görülən bərpa işlərinin əsas məqsədlərindən biri də binanın ilkin görünüşün qaytarılmasıdır. 2 dana güllələr var idi fasadın üstündə, indi də var idi, biz indi onları sökmüşük. Nəyə görə? Ona görə onlar 80-ci ildə, hansı səbəblərə görə 2 metr qaldırılmışdı yuxarı. Bilirsiniz, bu axı siz dəqiqliklə baxsanız köhnə fotolara və indiki fotolara operansız görürsünüz ki, onun nəyə görəsə 2 gülləsi qaldırılmışdı 1 metrə 70 santiyə. Və biz indi ölkələr rəhbərliyin tapışırığı ilə binaya belə doğma fasadını qaytarırıq. Ötən il Venesiya Festivalı yeganə beynəlxalq tədbir oldu ki, pandemiyaya baxmayaraq ənənəvi formada maniyyəsiz həyata keçirildi. Bu ildə təşkilatçılar virusa qarşı bütün qabaqlayıcı tədbirləri görüblər. 11 günlük kino marafon ərzində sıxlığın qarşısını almaq məqsədi ilə Palosa del Sinema Teatrının qarşısındakı qırmızı xalaya keçib tamaşaçılar üçün məhdudlaşdırılıb. 78-ci Venesiya Festivalının proqramını İspan rejissoru Pedro Almodovarın İki Qadının Həyatından bəhs edən filmi açacaq. Əsas mükafat uğrunda mübarizəyə Jane Campion'un İtin Gücü adlı ekran işi də qoşulub. Məşhur gənc aktrisa Kristen Stewart'ın Şəhzadə Diana'nın rolunu canlandırdığı Spencer filmi də Qızıl Şirə namizəddir. Müsabiqədən kənar proqramın siyasında isə kinosevərlərin səbirsizliklə gözlədiyi elmi fantastik Dune filmi,
something awakening in my mind. Eləcə də rejissor Ridley Scott'un sonuncu duel epopeyası nümayiş olunacaq. I spoke the truth. Bu il ən yaxşı film nominasiyasında Oscar mükafatına layiq görülən Köçərilər filminin rejissoru Chloe Zhao da Venesiya Festivalının əsas münsiflər heyətinin üzvüdür. Qalib filmləri müəyyənləşdirəcək jürinin sədri isə Oscar mükafatlı Koreyalı rejissor Bong Joon-ho-dur. Tezliklə, Mədəniyyət TV-də.
xalq artisti Elçin Əşimov və məktəb artisti Elnur Əhmədov hər zaman xüsusi keçidlərlə öz sözlərinizi deyirsə, həqiqətən bezmədən, yormadan çox gözəl. Zövqümüzə oxşur musiqiləriniz. Çox təşəkkür edirik sizə. Sabahınız xeyirli olsun, xoş gəlmişsiniz. Bir musiqi ilə kifayətlənmirik. Ayrılmırsınız bizdən, bizimlə olacaqsınız. Növbəti dəqiqələrdə həmçinin söhbətimiz də olacaq. Və əziz tamaşaçılar, ikinci saatımıza başladıq. Sabahınız xeyirli olsun, mədəniyyət xəbərlərlə tanış olduq. Efirimizdə yayımlanacaq bütün layihələrlə sizləri də tanış etdik. Və hal-hazırda isə bizim ikinci saatın ilk qonağını qarşılamaq vaxtımızdır. Çünki sevindirici xəbərlər gəlir Qarabağımızdan, yeni layihələr işıqlandırılır. Bu barədə söhbətimiz olacaq artıq anons etdiyimiz kimi və elə Qarabağımızda milli ornamentləri öz üzərində əks etdirən, daşıyan, öz mesajlarını ötürən xalçalarımız, sənət nümunələrimiz də əks olunurdu ki, bax bu barədə mövzumuz olacaq. Qonağımız isə hal-hazırda bizimlə birlikdədir sənətşünaslıq üzrə fəlsəfə doktoru Şirin Məlikova. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Keçək biz kafedramızın arxasına, orada söhbətimizi davam etdirək. Çünki əgər xalçalarımızdan danışırıqsa, Qarabağımızdan danışırıqsa, düşünürəm ki, orada fərqli rənglərin istifadə olunması, ornamentlər, milli baxışlar, bax bunların hər biri xalçalarda əks olunurdu və həmin xalçalar da Qarabağımızda tamam başqa bir hiss idi. Bəli, həqiqətən də biz çox xoşbaxtıq və bu hissləri məncə bütün Azərbaycan xalqı yaşayır. Bəli. Şuşanın alınması noyabrın 8-də, ümumiyyətlə Qarabağın işğaldan azad olunması, bu sevinci, bu xoşbəxtliyi bizə bizim cənab prezident başkomandamız, cənab İlham Əliyev və bizim müzəffər ordumuz yaşatdılar. Bəli. Və biz çox xoşbaxtıq ki, məhz bizim nəslimizə bu nəsib oldu, bizim uşaqlarımız da bunu gördü. Və bu həmin o andan ki, biz eşitdik cənab prezidentin çıxışından ki, Şuşa azaddır, Şuşa bizimdir. Siz təsəvvür edə bilmirsiniz, hansı hisslər biz keçirdirdik. Bütün Xalça Muzeyinin kollektivi, biz yığışdıq, Şəhidlər Xiyabanına getdik, sonra muzeydə yığışdıq və başladıq bu müzakirələri ki, hansı eksponatlar ilk növbədə Şuşamıza qayıdacaqdır. Və təbiidir ki, bu eksponatlar hansılar ki, vaxtı ilə hələ Sovet dönəmində bizim Şuşa filialımızda fəaliyyət göstərirdi və orada çox gözəl ekspozisiya olmuşdu. Biz dəfələrlə bu haqda danışırdıq və bizim muzeyimiz öz eksponatları xilas etdi. Yəni, onların çoxsu Bakıya qayıtdı və səbirsizliklə gözləyirdi o anı ki, öz doğma evinə qayıtsınlar. Xüsusi şəraitdə qorunub saxlanılırdılar. Təbii ki, bizdə təbii ki, qorunub saxlanılırdı, amma eyni zamanda bizdə sərgilənirdi də bu eksponatların bir qismi. Hal-hazırda da sərgidədir Bakı muzeyində. Və demək lazımdır ki, biz başladıq bu eksponatlardan seçməyə, hansılar qayıdacaq, hansılar ilk növbədə Şuşaya gedəcək. Sirdi isə hansı meyarlar oldu? Hələ bilmirdik ki, harda, necə, amma yəni biz bunu başladıq. Xəbər eşidən kimi artıq. Bəli, bu proses bizdə başlandı və deyim ki, Sovet dönəmində bizdə o Şuşa filialında ancaq Qarabağa məxsus olan eksponatlar yox, amma digər bölgə gələr də burada təmsil olunurdu. Gəncə Qazax xalçaları, Quba Şirvan xalçaları da olmuşdu. Lakin biz belə qərara gəldik ki, bu dəfə ilk ekspozisiyada ancaq Qarabağa məxsus olan eksponatları biz sərgiləyəcəyik. Və bir neçə vaxt sonra Heydər Əliyev fondu, siz bilirsiniz ki, Şuşanın bərpasında Heydər Əliyev fondu edir və çox böyük işlər aparılır. Həqiqətən də mən bir neçə dəfə daha Şuşada oldum və hər dəfə gələndə mən görürəm ki, Şuşa həqiqətən də dəyişir və hər dəfə nəsə yeni biz orada görürük. Bu tam şəkildə bizim tarixi abidələrimiz ermənilər tərəfindən dağıdılmış vəziyyətdədir. Və hal-hazırda biz çox böyük sevinclə görürük ki, onlar yavaş-yavaş bərpa olunur və tamaşaçılara öz qapılarını açır. Və
Heydər Əliyev Fondu tərəfindən bizə belə bir yəni təklif gəldi ki, biz sərgi açaq, hələ ki muzey yox, amma sərgi və bizə bir məkan da verildi. Mən yola düşdüm, baxdım bu məkana və biz bu məkana əsasən öz ekspozisiyamızı yəni seçdik eksponatları və mən sizə deyim ki, bu eksponatların əksəriyyəti 35 eksponatorda hal-hazırda sərgilənir. Onların əksəriyyəti Şuşada sərgilənmişdi vaxtı ikən. Bax, elə görüntüləri də görür hazırda, tamaşaçılar da izləyir. Çox gözəl, yəni həqiqətən də dizayn baxımından da çox möhtəşəm bizə bu ekspozisiya alındı. Biz Heydər Əliyev Fonduna öz dərin minnətdarlığımızı bildiririk. Bu komanda həqiqətən də onlar 24 saat 7 gün dayanmadan çalışır və həmişə gülər üz, yəni pozitiv belə bir insanlardır. Yəni onlarla işləmək çox böyük bizim üçün zövqdür, bəli. Və gördüyünüz kimi biz çalışdıq burada həm xovlu, həm xovsuz xalçaları göstərək, bədii tikmə, gözəl Qarabağ geyimləri, qadınların geyimləri, bədii metal və bütün bu əsrarəngiz əsərlər Qarabağın maddi mədəniyyətini çox gözəl, hər tərəfli göstərir. Burada bir eksponat da var, 18-ci əsrə aid Çələbi xalçasıdır. Bu bizim yeni eksponatımızdır. Lakin biz onu da ekspozisiyaya daxil etdik. Keçən il bu eksponat Mədəniyyət Nazirliyi tərəfindən İtaliyada hər il antik xalçaların yarmarkası keçirilir. Oradan yəni şəxsi kolleksiyadan alınıb. Çox gözəl bir xalçadır və bizim məhz Şuşa filialımıza hədiyə olunub. Ona görə də indi ekspozisiyanın mərkəzində bu xalçada asılıb. Yəni biz bu ekspozisiya açılanda siz təsəvvür edə bilmirsiniz hansı hisslər biz keçirdik. Yəni cənab prezident, birinci vitse prezident bu bizim muzey ekspozisiyamızı açdılar. Vaqif poeziya günlərində iştirak eləyən fəxri qonaqlar buyurub gəldilər və çox gözəl təəssürat yəni onlar bəli dedilər ki, yaradır bu kolleksiya və bizim ekspozisiya orada açıqdır. Bütün delegasiyalar hansılar ki Şuşanı ziyarət edəcəklər, mütləq onların mədəniyyət proqramı çərçivəsində bizim yəni bu görüntülər orada dəyişilmədən qaldı. Bəli, bəli. Bizim muzeyimizin əməkdaşları da orada işləyəcək, fəaliyyət göstərəcək. Bəli, yəni ekspozisiya hələ ki açıqdır və kim Şuşaya getsə, kimin səfəri olsa, mütləq gedin bizim kolleksiyamıza baxın. Mütləq və həqiqətən çox sevindirici xəbərlərdəndir ki, artıq orada bərpa işləri gedir və bunu gözlə görülməsi, oradan görüntülərin təqdim olması, hətta bu sizin qeyd etdiyiniz ekspozisiyası xalçaçılıq qalereyasının bərpasından sonra həyata keçirildi və orada qalması həmin o eksponatların düşünürəm ki, Şuşaya səyahətlər sırasında biz hər zaman Azərbaycan televiziyasında yayımlanan xəbərlərdən də izləyirik ki, müxtəlif ölkələrdən gəlir jurnalistlər, medialar və digər insanlar var, hansı ki hüquqi cəhətdən də yanaşmalar göstərirlər. Onlar hər biri gəldikdə artıq bu eksponatlarla, ekspozisiyalarla tanış ola biləcəklər. Bu da bir xoş bir təəssüratdır ki, Qarabağ haqqında, bizim milli geyimlərimiz haqqında həmçinin müxtəlif məlumatlar sizin işçilərinizlə təqdim edəcəkdir. Təbii ki, əlbəttə. Bəli. Və həqiqətən 29 ildən sonra Şuşanın eksponatlarının, Şuşaya məxsus olan bütün xalçaların əmanətinin demək olar ki, Şuşaya qayıtması, doğma diyarına qayıtması da düşünürəm ki, biraz daha çox həm qürur verir bizə, həmçində o biraz daha çox qəmli notlara kökləyir. Amma biz bugün fəxr edirik ki, həqiqətən bax elə Şuşalılar da, Şuşanın əmanətləri də hər biri Şuşamıza bərpa işlərindən sonra çatdırılır. Bəli, həqiqətən də belədir və mən sizə deyim ki, bu Vaqifin poeziya günləri bu çox möhtəşəm bir tədbir oldu və biz bir neçə ay bundan öncə ermənilər tərəfindən Vaqifin məqbərəsini də görmüşdü. Orada ancaq karkas qalmışdı, yəni tam şəkildə dağıdılmışdı və hal-hazırda möhtəşəm bir yenə, bilirsiniz, Şuşalılar hətta dedi ki, hələ bir ki, sanki biz keçmişə qayıtdıq və necə olmuşdu həm barelyef, həm onun
eksteriyeri, interiyeri. Ama benim, ben olmamışam ama ben demek istedim fotolarına daha mühteşem oldu. Aha. Çok güzel. Ve orada bizim klasiklerimizin şiirlerini dinlemek, Muham'ı dinlemek, evet, bu ayrı bir zövk olmuştu. Ayrı bir hisler, unutulmaz bir anlar. Həqiqətən Şirin xanım, biz Şuşamızdan, Qarabağdan danışarkən sözlər kifayət etmir və bu hissləri ifadə etmək üçün. Amma danışdıqca da danışılır bu mövzu, çünki sevinirik, xoşbəxtik ki, Qarabağımız bizdədir və yeni layihələr var, bərpa işləri gedir. Amma Xalça Muzeyi olaraq da siz pandemiya dövründə belə hətta fəaliyyətinizi dayandırmırdınız, xüsusi qaydalara riayət edərək. İndi necədir vəziyyət, necə davam etdirilir və yeni layihələr gözlənilirmi sizdə? Təbii ki, biz dayanmadan işləyirik, siz demişkən və bu ayda bizdə çox maraqlı layihələr biz təqdim edəcək sərgilər, bizdə həm sentyabr ayında, həm oktyabr ayında iki konferans, biz bu il Kamil Əliyevin 100 illiyini qeyd edirik, bizdə həm beynəlxalq konferans, həm onun sərgisi, həm biz kitab üzərində işləyirik Kamil Əliyevin bizim muzeyimizdə saxlanılan əsərləri orada öz əksini tapacaqdır. Yəni, layihələrimiz çoxdur, həm beynəlxalq, həm Bakıda, Azərbaycanda və təbii ki, əsas da ki, indi bizim üçün Şuşadır. Yəni, həqiqətən də biz çox istəyərdik ki, bizim orada muzeyimiz də açılsın. Təbii ki, bu olacaq, biz səbirsizliklə bu anı da gözləyirik. Lakin indi bizim ekspozisiyamız var, yenə də mən hamını dəvət edirəm, kim Şuşada olsa mütləq ziyarət edin. Həqiqətən Şuşaya getmək hər birimizin arzusudur və səbirsizliklə gözləyirik bu günləri ki, məhz təhlükəsizlik qaydaları bərpa olunduqdan sonra hər birimiz ora üz tutaq və Şuşamızın hər torpağı artıq bizim üçün dəyərlidir, hər daşı dəyərlidir. Xüsusilə də orada gözəl milli adət-ənənələrimizi daşıyan milli ornamentlər üzərində əks etdirən ekspozisiyalar varsa orada dəyinmək mümkün deyil. Çox təşəkkür edirik sizə Şirin xanım və təklif edirəm ki, mənimlə birlikdə həmçinin dəyərli ifaçılarımızın ifasını da dinləyəsiniz. Sizə də ərmağan etmiş ola. Buyurun, söz sizdədir. Çox təşəkkürlər, çox təşəkkür edirik sizə və biz isə qonağımızla da sağollaşırıq. Təşəkkür edirik gəldiyinizə görə Milli Xalça Müzeyinin direktoru, həmçinin Əməkdar Mədəniyyət İşçisi Şirin Məlikovə bizimlə birlikdə idi. Qarabağımızdan danışırıq, Şuşamızdan danışırıq və sizə yeni layihələrdə uğurlar diləyirik. Təşəkkür edirik. Növbəti mütləq muzeyin haqqında məlumatları nəzərimizə çatdıracaq. Təşəkkür edirik Şirin xanım, çox sağ olun. Və əlbəttə ki, əziz tamaşaçılar, əgər səhər çağının davamında biz yeni xəbərlərdən bəhs ediriksə, yeni xəbərlər sırasında Dünya İrsi rubrikamız var ki, bu rubrikada da siz Dünya İrsindən olan nümunələrlə tanış olursunuz, müxtəlif məlumatlar əldə edirsiniz. Hal-hazırda isə Dünya İrsindən Aynurə Arslan bəhs edəcək.
qadağan olunmuş şəhər. Qoqun İmperator Sarayı Pekinin düz mərkəzində yerləşən dünyanın iri və sirli saray kompleksidir. 500 ilə yaxın Çinin 24 imperatorunun iqamətgahı olan bu saray adi vətəndaşlar üçün bağlı olub. Gizli şəhərin tarixi hələ də tapmacı olaraq qalır. 72 hektar ərazini əhatə edən sarayın sahəsi 150 min kvadrat metrdir. Kompleks 800-dən çox binadan və 9999 otaqdan ibarətdir. Ətrafı qızıl su adlandırılan su ilə doldurulmuş quyularla əhatə olunub. Tikili üçün yerin təyin olunması fenşuya uyğun seçilib. Şimaldan dağların əhatəsi, şəhərin içindən axan çay. Ümumilikdə buradakı abhava fenşuya görə enerji toplamağa kömək edir. İnşası 15 il davam edən sarayın tikintisində 100 min usta və milyonlarla fəhlə iştirak edib. Bu möhtəşəm binanın ərsəyə gəlməsi üçün 100 milyondan çox kərpic, 200 milyon piltə və saysız mərmər istifadə olunub. Tikinti materialları ölkənin hər yerindən, hətta paytaxtdan bir neçə min kilometrlərlə uzaqda yerləşən Yunnan və Guangdun əyalətlərindən gətirilib. Kral ailələrinin və 1000 nəfərdən ibarət qulluqçunun yaşadığı qapalı şəhər iki əsas hissədən ibarətdir. Xarici pavilyonlar və daxili iqamətgahlar. Saray qapılarından sonra bir-birinin ardınca Tayxediya, Çujunxediya və Bauxediya pavilyonları yerləşir. Bu üç binada mühüm dövlət tədbirləri və saray mərasimləri keçirilib. Saray indi milyona yaxın qədim Çin sülalələrinə məxsus tarixi muzeydir. Bura əlvan keramikanın ən qədim nümunələri, nefrit və gümüş məmulatları, İmperator Çin Şuanın dövrünün əskər və atlarının heykəlləri, xəttatlıq, əlyazma əsərləri, fil sümü üzərində oymalar, həmçinin çini qablar, naxış tikmə, dəftərxana ləvazimatları və digər tətbiqi sənət məmulatları, bir sözlə, əl əməyi olan dəyərli eksponatlar daxildir. Eyni zamanda muzeydə mozaik şəkillər, peysajlar, qədim Çin operasından 900 süjet mövcuddur. Qoqunun nəhəng memarlıq abidələri və nadir sərvətləri Çinin parlaq mədəniyyətinin simvoluna çevrilib. Bu zərif kolleksiyalar qədim Çin incəsənətinə dərin heyranlıq doğurur. Bu möhtəşəm saray kompleks UNESCO-nun mədəni irsinə daxil edilib. Aynur Arslan, Nicat Məlikov, Səhər Çağı. Thank you.
vatan. Gözeller gözalım, vatandır vatan. Ne duman göreceğim oğlum ne çan. Beni karvan karvan belalı keçen. Aylar da yıllar da ahtararsınız. Beni karvan karvan belalı keçen. Bahar çağında, İsa bulağında, Araz qırağında, nəğməni dillərdə axtarsınız. İlk bahar çağında, İsa bulağında, Araz qırağında, sonalı göllərdə axtararsınız. Axtararsınız, axtararsınız, nəğməni dillərdə axtararsınız. Təşəkkür edirəm. Çox sağ olun. Sabahınız xeyirli olsun. Xoş gəlmişsiniz Mənsum müəllim, bizim dəyərli qonağımız. Təşəkkür edirəm. Bütün tamaşaçıları salamlayıram. Gözəl efirdən. Yeni mövsüm mübarək olsun. Xeyirli olsun, uğurlu olsun. Həm xalqımız üçün, həm ana televiziyamız üçün, həm sizlər üçün təbrik edirəm. Bütün kollektivi təbrik edirəm. Çox təşəkkür edirik. Bizə də xoş oldu ki, bax, yeni mövsümün ilk günlərində sizlər qonağımız oldunuz. Mən sizi dəvət edirəm bu hissəyə, bu görüşəmizə. Çünki söhbətimiz var, Mənsum müəllim. Siz də gəlin, zəhmət olmasa. Çünki bilirəm ki, əliboş gəlməmişsiniz. Siz hər zamanki kimi ödüllərlə, mükafatlarla hər zaman təltif olunursunuz və sizi təbrik etmək istəyirəm. Türkiyə Kalite Ödülləri nəsibəti ilə və istərdim ki, az da olsa məlumat da verəsiniz. Bəli, biz bu yayda da təbii ki, biz işləmişik. Siz ki, növbəti Qəbələ Musiqi Festivalı keçirildi. Və orada ayın ikisində mən Qarabağ Muğam qrupumuzdan, bax, sənət dostlarımla və eyni zamanda öz yetirmələrimlə əməkdar artist Təyyar Bayramov, Gülzar Fərəcova və Günay İmamverdi ilə birgə bir Zəfər adlı bir konsert verdik açıq havada. Maraqlı bir konsert oldu. Hələ də onun təəssüratını yaşayırıq. Bizlər də. Konsert biraz fərqli konsert idi. Ana televiziyamız artıq bunu çəkirdi. Yəqin ki, bu yaxında efirə gedər. Bir non-stop şəkilində dayanmadan bir saat 20 dəqiqə əsas Qarabağımızın zəfərini həsr eləmişdi o konserti və orada bizim qazilərimiz iştirak edirdi. Sonda qazilərimiz bir səhniyə dəvət elədik. Qazilərimizdən çıxıb. Bilirsiniz, biz onlara borçluyuq. Təbii ki, Ali Baş Komandanımızın rəhbərliyi ilə müzəffər ordumuz doğrudan da bir tarix yazdılar. Bəzən mən baxıram, izləyirəm. Biz hər gün bilirsiniz, Qarabağımızın artıq quruculuğu edirik. Bəzən əli bir ki, mən bayaq dostlarıma da deyirəm ki, insana bəzən yuxu kimi gəlir ki, doğrudan da bu reallıqdır. Biz ondan sonra biz Şuşaya getdik, Ağdama getdik, Füzuliyə getdik. Yəni, digər bölgələrimiz artıq bütün sürətlə artıq quruculuq işləri gedir. Bax, bütün bugün işlərimiz artıq ürəkdən eldirik. Yəni, artıq sevinç hissinə ona görə ki, artıq biz zəfər salmışıq. Artıq millətimizin, mən dərdim ki, qüruru özünə qayıdıqdır. Ona görə də, bax, nə edirsə, ürəkdən edirik. Elə bu, bir neçə gün öncə də bizim, deməli, Türkiyənin Zəfər Bayramı münasibəti ilə bir tədbir keçirildi. Türkiyə, deməli, kalite ödülləri. Bəli. O ödüllərlə biz dostlarımla üçümüzlə, deməli, təltif olunduq və eyni zamanda mənim yetirməm Təyyar Bayramov da, Kənan Bayramlı da orada təltif olundular. Bir çox sənət dostlarımız da. Mən hamısını təbrik edirəm, bax, bu efirdən. Bizim üçün əlbəttə ki, böyük bir diqqətdir, bir qayğıdır. Çünki sənətkar üçün, əlbəttə, o diqqət sənətkar daha çox
alqışı, diqqəti sevir, əlbəttə ki, o diqqət mərkəzində olmağı sevir. Bizim üçün də əlbəttə elədir ki, bugün sevinirik ki, biz Qarabağ Muğam qrupu olaraq artıq 25 ildir ki, biz bax, bu qrup adı ilə çıxış eləyirik bütün dünyada və bugünə qədər çalışırdı ki, Qarabağın harayını çatdıraq. Amma bugün çalışırıq ki, artıq Qarabağın o zəfərini çatdıraq. Bax, bilirsiniz, fərqi bundadır ki, məsələn, biz Qarabağ şikayəsini oxuyurduq əvvəlcə, biraz niskillə oxuyurduq, biraz qəlbimizdə bir yara vardı, əlbəttə ki, o hər zaman o bizdən bərabər idi. Amma bu günləri biz qəlbimiz gülür. Çünki artıq Qarabağ işğalda deyil, artıq Qarabağ azaddır. Bilirsiniz, bundan böyük bayram ola bilməz ki, bayram bayrama qarışıb. Şükür bu günümüzə. Bu elədir və mən sizin müəllim onu da qeyd edim ki, doğrudan da bu qeyd etdiyiniz bütün ifadələr hiss olunur sizdə. Çünki dayanmadan yeni layihələr, hər zaman biz izləyirik Mənsum müəllim Qarabağda da yeni proqramlar, yeni layihələr təşkil olunur. Ağdam 3 dəfə getmişəm artıq mən. Artıq siz çox şanslısınız həqiqətən. Valla, hələ o azdır. Mən çox bilirsiniz artıq bundan sonra ancaq ora can atır. Bizim orada mədəniyyətlə bağlı layihələrimiz olacaq. Çünki bəli, o qədər yəni o qəlbimizdə arzularımız var ki, məsələn, biz tanınmış bir professor Abid Tahirli var. Biz, siz mən efirdən salamıram böyük ziyalımızı. O bu yaxında bir tədbirdə mənə dedi ki, bir statusunda da yazmışdı ki, mən sizi dedi izləyirdim, müşahidə edirdim. Siz məsələn bu müharibəyə qədər bir başqa formada çıxış edirdiniz. Amma dedi bu zəfərdən sonra tamam sizin danışığınız dəyişib, münasibətiniz dəyişib. Dedim əlbəttə, doğrudan da elədir. Çünki biz o torpaqdan nəfəs alırıq. Biz o torpaqda doğulmuşuq. Məsələn, mən səsi o torpaqda qazanmışam. Mənim dostlarım da Elçin Füzulidəndir, Elnur Zəngilandandır. Bilirsiniz, artıq o torpağın azadlığını biz hiss edirik. Ətrin hiss edirik. Məsələn, mən Ağdamda oxuyanda bir Avropa səfiri mənə dedi ki, sən bu xarabalıqda oxuyursan, amma sən belə ürəyin, belə üzün gülür. Yəni, bu nə ilə bağlıdır? Mənə təəccübləndi də. Mən dedim ki, mən burada doğulmuşam. Mən bu torpağın üstə diyanıb oxuyuram 30 ildən sonra. Dedim, mənim üçün bu torpaq, bu xarabalıq, bu meydan, o dram teatrın qabağı, dünyanın ən möhtəşəm səhnəsindən üstündür. Və ondan sonra o dedi ki, bağışda mən sənə, bilirsiniz, onu hər kəs başa düşə bilməz. Həqiqətən. Onu biz o torpağın ətri, dağdıq var, təbii ki, xarabalıqdır, amma torpağı çapara bilməyiflər. Doğrudur. O torpağı biz yenidən tikəcəyik, əvvəlki şöhrətin özünə qaytaracaq inşallah. Mütləq və bərpa işləri də davam edir, amma Mənsum müəllim, deyirəm ki, bəlkə bir ifada gəlsin. Bax, hisslərinizi necə ifayla ötürürsünüz tamaşaçılara, odur ki, bir ifanı da dinləyək. Çoğlu
ki tek biz güle güle verek el ele komşu kız açmak isterim bugün kalbimle keçen sözüme keçen sözüme keçen sözüme ya Mühteşem, həqiqətən mühteşem. Əsasən də o birlikdə oxuduğunuz səni həqiqətən bir ayrı qeyd etmək lazımdır. Mən dostları bu harada lazım olursa o yerləri vokal yerlərində ifa edirlər. Çox gözəl alınıb, həqiqətən çox maraqlıdır. Mənsum müəllim, yenidən sizi dəvət edirəm bu hissəyə. Çünki bizim bir qonağımız da var. Qarabağ haqqında danışırıqsa, əlbəttə ki, biz Vaqifin poeziya günlərinin necə öz doğma yerində keçirilməsindən artıq 29 ildən sonra bu sevinci bəxş etməsindən danışırıqsa, əlbəttə ki, biz digər qonağımız da dəvət edək. Hal-hazırda dramaturq, əməkdar incəsənət xadimi Əli Əmirli bizimlə birlikdədir. Sabahınız xeyir olsun. Xoş gördük sizi. Salam. Buyurun, gəlin, əyləşin. Və istərdim ki, siz də öz təəssüratlarınızı bölüşəsiniz. Çünki siz də orada qalmayın. Gəlin, əyləşək hər birimiz. Çünki Qarabağımızdan danışırıqsa bilirik ki, yox, heç vaxt, heç zaman siz narahatçılıq yaratmazsınız. Buyurun, əyləşin. Və fikirləriniz hər birinizin önəmlidir, çünki Qarabağda olmuşsunuz. Bax, bu bir ayrıcalıqdır Qarabağımızdan gələn xəbərlər. Bəli, həqiqətən. Yəni, doğrudan bizim, məsələn, mən əslən Füzuli rayonundanam, bizim kəndimizdən Zəfər yolu, bu necə deyirlər? Əhməd Bəylidən çəkilir. Əhməd Bəylidən başlayıb, bəli, bilirsiniz, bizim də Ulu Öndərin o vaxtı hakimiyyətə gəlişi ilə bizim kəndimiz düşmən işğalından azad olundu və bu günlərimdə çox xoşbəxtəm ki, hamımızın məşhur tanıdığımız o kadrlar var ki, bizim Ali Başkomandan, maşından, avtomobilindən düşərək insanlarla görüşür. Bax, o bizim kəndimizdir, Əhməd Bəyli, Mahmudlu kəndi və oradan bu günlərim Şuşaya zəfər yolu çəkilir, aeroport dikilir. Mən hər zaman gedirdim, mən müharibə olanda da getmişdim, yəni döyüş zamanı. Gedib o həsrətlə o bizim bir neytral zona var idi, yəni bütün bilirlər, Alxanlı kəndi, o neytral bir yerdə yerleşirdi. Oradan həsrətlə baxırdıq o bir tərəflərə. Çünki yuxarı kəndlərimiz, həqiqətən Şuşaya yaxın olan hissəmiz həddindən artıq çox gözəldir, təbiət reliefinə görə, coğrafi baxımından. Və çox xoşbəxt oldum ki, mən inanın biz gecə yol çıxdıq Xarbülbül festivalına Şuşaya gedəndə. Mən gecəni səhərəcən gözü açıq oturdum ki, bildirdim mən nə vaxt keçəcəyik biz oradan, amma mən yuxum gəlmədi. Və hamını çalışdım ki, avtomobildə olanları hamısına izah eləyəm ki, bura haradır, haradır. Və çox xoşbəxt oldum ki, mən onu gördüm ki, bu günlərim biz artıq o yolla Şuşamıza çatdıq. Və oradakı quruculuq işləri, bax, bizim hamımızı çox sevindirir. Bax, bu yaxınlarda Vaqif poeziya günləri. İnandırım sizi ki, onun qiyməti yoxdur. Yəni, bizim xalqımız üçün, millətimiz üçün. Və biz çox xoşbəxtdik ki, bu günlərin biz artıq o bizim rayonlarımıza işğalından neçə il ötür demirik. Artıq ötmür o illər. Çünki düzdür, o bizim tariximizdir, qan yaddaşımızdır. Bunu biz unutmayacaq. Çünki unutmaq olmaz. Unutqanlıq bizi çox yaxşı istiqamət aparmır. Amma biz hər zaman onun üzərində köklənib, yəni biz hər zaman torpağımızı, vətənimizi sevməliyik, onu göz bəbəyimiz kimi qorumalıyıq. Həqiqətən bu belədir və Əlim Əlim, siz də yenicə gəlmişsiniz, bilirik ki, oranın havası var artıq sizdə. Təbii ki, sıra günlə Şuşadan qayıtdım. Xoş gəlmişsiniz. Çox sağ olun. Təəssüratlar çox zəngindir, amma ən vacib olan odur ki, mən Cıdır düzündə olanda, yəni o fantastik mənzərələr görəndə və adamların oradakı əhval ruhiyyəsini seyr eləyəndə, əlbəttə ki, fərəh hissi oyadır, qürur hissi oyadır. Və telefonla adamlar danışır ətrafdan, oradan, mən Şuşadan danışıram, Şuşadayam. Bu sözləri eşitmək özü doğrudan da bu günləri reallıq olsa da, bayaq Mənsum müəllim deyən kimi, haradasa bu bir illüziya idi, bir arzuydu, bir fantastika idi. Yəni, ağla gəlməyən bir şeydir, reallıqdan kənar bir şeydir. Amma çox şükür ki, bu hadisələr bizim bu istəklərimiz reallaşdı və biz, bayaq dedik, zəfər yolu ilə Şuşaya qalxdıq. Yəni, bu zəfər yolu bilirsiniz, o qədər mürəkkəb reliefli bir yerdir ki, orada yolun çəkilməsi tək asfaltın qoyulması deyil. O
əsası hazırlamaq az müddət ərzində, az vaxt ərzində və çox rahat bir yolu qurulması bizi Şuşaya çatdırdı. Rahat bir yolla bu. Şübhəsiz ki, Ali Baş Komandanın göstərişlərinin nəticəsi, siyasətinin nəticəsi eyni zamanda xalqın özünün ruh yüksəkliyiydi və zəfərə doğru təşlə olan bir xalqın arzularının yerinə yetməsiydi ki, o zəfər yolu bizi Şuşaya apardı. Və Şuşanı biz görəndə, yəni Şuşanın o ayrı-ayrı, bu yeganə bəlkə şəhərdir ki, orada sırf Azərbaycan arxitekturasını hiss edirsən. Yəni bilirsiniz ki, Bakıda müxtəlif eklektikadı, o neft bubu olan vaxtı tikilmiş binalar çoxu Avropa stilində olan, amma məhz Şuşada əsl Azərbaycan arxitekturasının elementlərini gördük. Gözəl binaları gördük, o binalar ki, bu günləri mən bilirəm ki, balaca bir bərpa eləsən, təmir iş eləsən, onlar çox yararlı binalardır. Amma şübhəsiz ki, böyük general plan var və o plan əsasında Şuşa yenidən qurulacaq və hesab edirəm ki, əvvəlki gözəlliyini ondan qat-qat artıq göstərə biləcəkdir. Çünki digər bölgələrimizdə də görürük hansı ki... Şübhəsiz ki, mən həm də Ağdamda oldum, yəni bilirsiniz, az vaxt ərzində Ağdamda öz dərman həyəti dediyim doğma həyətimdə oldum. Şübhəsiz ki, orada həyat artıq qalmayıb, orada evlərdən də divar fragmentləri qalıb, azmaz, tanımaq çox çətindir. Amma bununla belə o ruhu hiss eləmək, mən bilirəm ki, elə bilirəm ki, daxil olan torpaq bizi tanıdı. Yəni o tanıdı bizi torpaq və biz də onu hiss elədik və hiss elədik ki, biz Ağdamdayıq, vətəndəyik və sinəsinə çalın çarpaz dağlar çəkilmiş, yandırılmış, dağıdılmış, bilirsiniz, daşına qədər uğurlanmış, aparılmış. Mən hesab edirəm ki, o Qarabağın ac yalavacıları, Dağlıq Qarabağın, onlar məhz Ağdamın, o tutulmuş, işğal olunmuş şəhərlərin, onların hesabına yaşayırlar. Ona görə bu günləri orada heç nə yoxdur, gərginlikdir və bir-birini yiyirlər. Çünki artıq yeməyə Azərbaycanlı yoxdur. Bu mənada əlbəttə ki, böyük qələbə, möhtəşəm qələbədir. Uzun əsrlər Azərbaycan torpaqlarını itirə-itirə gedib. Bəlkə birinci dəfədir ki, Azərbaycan öz itirdiyi torpaqlarını geri qaytarmağı bacardı. Müzəffər ordumuz, bizim şəhidlərimizin hesabına, mən orada Vaqif Poeziya günlərində olanda o möhtəşəm məqbərəni görəndə ki, az vaxt ərzində o bərpa edilib, ucaldılıb yenidən. Və bütün bunları görəndə, əlbəttə ki, mən o dedim ki, həmin o şəhidlərin hesabına biz burada şeir oxuyuruq, biz burada şənlənirik, biz burada bu qələbənin dadını çıxardırıq. Allah onlara rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin. Ümumiyyətlə, bu müharibədə xalq yumruq kimi birləşdi, bu görünməmiş bir hadisə idi və bu 44 günlük müharibə ərzində arxa cəbhə, ön cəbhə, hamı uşaqdan böyüyə qədər birləşdi və bu qələbəni əldə elədilər. Bu möhtəşəm qələbədir, bu qələbə münasibəti ilə biz uzun müddət hələ bir-birlərimizi təbrik eləyəcəyik, göz aydınlığı verəcəyik. Əlbəttə və bir məqamı da unutmaq olmaz ki, həqiqətən bu az müddətdə işlərin ərsəyə gəlməsi, az müddətdə bu qədər bərpa işlərinin olmasında düşünürəm ki, təbiətin də biraz rolu var. Çünki təbiət necə sevindisə, necə öz övladlarını gördüsə, onlara qucaq açdı və bizə də yardım etdi bu barədə ki, orada hava şəraiti də təsir edir. Məqbərənin açılışında prezidentimiz çıxış elədi. O dedi ki, bu məqbərə tikiləndə açılışında atamın 59 yaşı var idi. Bu günləri mən bunu yenidən açıram, mənim də 59 yaşım var. Bilmirəm bu mistikadır, bu doğrudan da nədir. Amma hesab edirəm ki, bu dedi ki, qanuna uyğunluqdur, reallıqdır və bu reallığı biz orada şahid olduq. Həqiqətən belədir, amma bu günlərdə biz izlədikdə həqiqətən maraqlı çıxışlar da oldu. Düşünürəm, siz də bu fikirdəsiniz ki, hətta orada bizim ədəbiyyatımıza, mədəniyyətimizə verdiyi tövbəyə görə Ali Baş Komandana çox təşəkkürlər bildirdi çıxış edən hər kəs. Amma bununla yanaşı insanların mizah anlayışı, onların hətta kiçik zarafatları belə izini güldürdü orada əyləşən hər kəsin. Hətta isti şəraitə baxmayaraq hər kəs necə vaxtın keçdiyini bilmirdir. Biz də izləyərkən bu zövq yaşamış olduq. Bax, çıxışlardan istərdim bəhs edəsiniz. Çünki həmin görüntüləri də izləyirik hal-hazırda. Bir neçə çıxışlardan olan görüntüləri də tamaşaçılarınız. Bilirsiniz, bu şairlər, yazıçılar, ümumiyyətlə mədəniyyət adamları təbii ki, prezidentlə hər dəfə görüşə bilmirlər. Yəni, prezidentin bura vaxtı yoxdur, imkanı yoxdur və hər kəsin öz işi var. Amma bu elə bir şərait idi ki, bu şəraitdə hər bir orada iştirakçı çalışırdı ki, prezidentlə təmasda olsun, ona sözünü desin, fikrini desin, təbrik eləsin, sevincini bölüşsün. Əlbəttə ki, bunun içərisində çox maraqlı məqamlar var idi. Gülhüseyn Kazımın, şairin ona yanaşması, onu Napoleonla müqayisə eləməsi və bu qələbənin çox maraqlı idi və
Başkaları da, mesela orada Barat Vüsal vardı Qazaqdan. O deyir 11 il qabaq, bundan qabaq Vaqif Poeziya günləri Qazaqda keçiriləndə prezident orada olmuşdu deyir. Təsəvvür eləyin ki, o vaxtdan keçəndən sonra indi mən yaxınlarda deyir ki, ay Qazaqlı şair sən də buradasan və bu çox bundan fərəhləndi, aydın məsələdir və o deyir ki, necə onun yadında qalıb, dedim ki, atasının oğludur da. Heydər Əliyevin hər şey yadında qalıb. Təbii ki, onun da yadında qalıb sizin çıxışınız, sizin görkəminiz. Bilirsiniz, Əli müəllim, çox gözəl məqamlara toxundu Əli müəllim. Elə bir biz qələbə qazanmışıq ki, bəlkə biz uzun illərdir ki, biz qələbəyə həsrət edirik. Bəli. Bizim biz də görməmişdik, bizdən əvvəlki nəsil də bunu görməmişdi. Neçə nəsil bəlkə. Biz nəsə bir o qəlbimizdə bir sınıqlıq vardı. Sanki torpaqlarımız işğal olunuluna gedirdi. Gücümüz də çatmırdı, açığı da. Amma bizim ali başkomandanımız bu 30 il ərzində o bəzən deyirdilər, bəs bunun vaxtına vaxt gələcək. Bəli. Mən hamımız eşidirdik də. Bax, o gün gəldi. Deməli, 30 il ərzində istər o neftdən gələn pullar olsun, bəzən də deyirlər ki, bu pullar hara gedir, üzr istəyirəm də. Bütün sualların cavabı tapıldı. Bəlkə bu pulları camaatın arasında, xalqın arasında bölməsin. Amma nəticə göstərdi ki, çox dəqiq siyasətlə o ordumuzun güclənməsi, yeni silahların alınması. Deməli, 30 il ərzində biz ancaq müharibəyə bizim dövlətimiz hazırlaşıb. Və nəticədə 17 il müddətində həm diplomatik cəhətdən, həm siyasi cəhətdən, həm o təchizat cəhətdən biz əlbəttə ki, elə bir müharibə elədik ki, dünya müharibə, necə deyir, mütəxəssisləri heyrət içində idi və bugünləri dərsliklərə salınır. 44 gün ərzində, amma əlməmlə qeyd elədim. Mən bir daha da demək istəyirəm ki, biz o şəhidlərin ruhuna bağışlayıq ki, onlar o Qarabağ aldılar, amma özlər o zəfəri görmədilər. Amma onlar o şirin canları qurban elədilər. Məsələn, mənim də ailəmdən bir şəhid oldu, Elnurun ailəsindən bir şəhid oldu, mənim qardaşımın oğlu şəhid oldu, xüsusi təyinatlı, Elnurun dayısının oğlu, o da Şuşada, özdə zəfər günü, bilirsiniz, o Şuşa Fatihiydi, Surxan Osiyev. O Şuşanın girişində biz o yeri ziyarət elədik. Mənim qardaşım oğul Laçının girişində, Səfiyanda 30 gün döyüşəndən sonra bütün hər zaman düşmə, nə vaxt sən gəldin dedi, mən əmimiz biz uzaqdayıq, bizi heç kim görə bilməz. Çünki Füzulidən düz Laçına qədər o bir döyüş yolu keçdi. Yəni demək istəyirəm ki, onların hər birinin ruhuna biz borcluyuq, qazilərimizə borcluyuq ki, biz siz hamının canı şirindir öz üçün. Doğru. Amma onlar uf demədən, o Qarabağı görməyən o gənclərimiz. Necə can düşünmədən. Ancaq irəli, ancaq gələbə. Orada bir qaydanda biz, hər kəs balaca bir avtobusda, 12 nəfərli avtobusda, qaydanda şairlər hamısı mikrofona şeirlərin dedim poeziya günü davam eləyir. Orada Barat Vüsal bir şeir oxudu. O şeirdə bir belə misra var idi ki, Şuşanı azad etmək üçün doğulan oğullar. Bilirsiniz, biz axı bizim nəsil problem qoymuşdu. Biz torpaqları vermişdik, uduzmuşduq. Amma bu yeni doğulan nəsil, bu axırıncı ki 30 il ərzində bu müşğal dövrdə doğulan o evlatlar, oğullar ki Qarabağ heç görməyiblər, tutalım ki onların heç havasını udmayıblar. Amma onlar çox böyük cəsarətlə bizim səhvimizi mi deyim və bizim bədəlimizi mi deyib onları ödədilər və bu qələbəni qazandılar öz canları, qanları hesabına. Bəli, həqiqətən gənclər də. Artıq qələbəmizdən belə deyək də hələ bir il ötmüyük. Bəli. Bugün Qarabağımızda çiçəklənmə dövrü yaşayırıq biz. Şükürlər olsun, gedirik tədbirlərə. Bunun üçün biz əlbəttə ilk növbədə Ali Başkomandanımız, Cənab Prezidentimiz İlham Əliyevə minnətdar olmalıyıq. Heydər Əliyev Fondun Prezidenti Mehriban xanıma minnətdar olmalıyıq ki, onlar artıq, bilirsiniz, bayaqları siz bir sözlə vurğuladınız ki, Cənab Prezidentin şairlərimizlə, yazılarımızla sərbəst, necə deyərlər, diskussiyası, sərbəst danışığı, o bizim Cənab Prezidentimizin böyüklüyüdür. Hər bir insanla o sərbəstliyi yaradır, səmimiyyəti yaradır. Eşq olsun Cənab Prezidentimizə, şükürlər olsun bugünə. Həqiqətən və gənclərdən bəhs etmişkən, siz də o gənclərdənsiniz ki, gənc yaşınızda yaşadınız. Mən özüm Kamalçanı 5 yaşında Zəngilan rayonu Məmmədbəli kəndində sevmişəm. Artıq 92-ci ildə torpağımız işğal olunanda mən dedim, ay Allah, mən Kamalçanı orada sevmişəm. Mənə qismət olacaqmı ki, mən öz kəndimizdə o Kamalçanı ifa eləyim? İnşallah. Şükürlər olsun. Sən də Ağdamın təməl qoyun baxısında iştirak elədi Cənab Prezidentlə ki, o da başqa bir hissi idi ki, Ağdam elə bir baş planı hazırlanıb ki,
Ermemsiz de bilirsiniz. Siz teatrın karşısında, o kalan teatrdan kalan o fragmentin karşısında okuyanda... Şikayetli okudum. Benim kalbimden bilirsin neler keşfetti. O teatrın direktörü benim atam. Bəli, bilirim. Allah ruhu şad ona. O büyük teatrdan ancak o üç arka kalıp... O meydan ki... Biz de hemen görüntünü de havasını yoktu. Ama siz orada okudunuz. Bu elbette ki çok büyük bir tenteneydi ki... Məhsul teatrın, mədəniyyət mərkəzinin karşısında siz... O, və bu özü də bir belə bilirsiniz, rəmzi mənası var ki, o dağılmış binanın qarşısında konsert veririk. Və ən maraqlı məqamlardan biri də Şuşada o musiqi festivalı keçiriləndə fonun özü çox maraqlıydı. Sonra orada bir pres konferans olmuşdu, orada dağıltıların qarşısında siz deyirsiniz. Hal-hazırda o görüntüləri görüşdən sonra cənab prezident dedi ki, bəlkə burada bir şikayəti oxumaq lazımdır. Biz orada Təyyar, Nəzakət xanım, üçümüz də Qarabağ şikayəsi oxuduq. Biraz sözlərini mən dəyişiklik elədim ki, orada da eləmişdi ki, deməli, Cabbarın xanın səsi, Arifin xoş nəfəsi, Qarabağda səslənir Qarabağ şikayəsi. Bilirsiniz, valla o... Bilsən, bilib o sözləri, o isti keçirtmək, sözlə ifadə eləmək mümkün deyil ki, oradan o torpağın səsi yanından oxumaq. Doğrudan, hisslər çox zəngindir, qarışıqdır. Sevinç, kədər qarışır. Məsələn, biz gedəndə o zəfər yoluna çatana qədər Füzulinin dağıntılarını görəndə ürəyimizdən qara qanlar axırdı ki, axı bu şəhər 30 il müddətində daha inkişaf eləmiş gözəl bir şəhər ola bilər. Ağdam möhtəşəm bir şəhər ola bilərdi əgər o müharibələr olmasaydı. Təəssüf hissləri çox işğalda olmasaydı. Və şübhəsiz ki, biz gəlib o zəfər yoluna çıxanda artıq qəlbimizdən o qara qanların əvəzinə elə bil ki, hər şey gözəlləşdi. Hər şey oldu ki, biz fərəhlə gedirik. Bu yol bizi aparır. Az vaxt içərisində məhz zəfər yolu, Şuşaya bizi aparan yol. Bu böyük elə hisslərdir, elə zəngin qarışıq hisslərdir ki, bunları təsvir eləmək çox çətindir. Görünür ki, yazıçılar müəyyən illər keçəndən sonra, hər şey sakitləşəndən sonra bunun həqiqi qiymətini verməyi bacaracaq. Əlbəttə və elə sizin də vurguladığınız kimi, həqiqətən bu gənclərə də təsirini göstərəcək. Biz bilmədən gənclərimiz əslində elə böyüklərimizin dərsi Mənim bir təzə piyes yazmışam, 44 günlük müharibə haqqında. Orada kişi bayırdan gəlir, çöldən gəlir, içəridir. Mən bu milləti tanımamışam. Mən bu milləti tanımamışam. Mən bu oğulları, bu uşaqları biz tanımamışıq. Biz bunlara nə bilim yuxarıdan belə baxırdıq. Demə bunlar başqa bir millət yetişibdir bizim xəbərimiz. O sözü, əlbəm, hamı işlədirdi açıqdır. Məsələn, hamı efirdən də ziyalılarımız da deyirlər ki, əşindiki gənclik o deyil, hara gedirik bunlarına, bunlarda vətənpərvərlik yoxdur, kasma paletdir. Amma daxildə nələr yaxdırdı ki? Onlar bizə elə bir qələbə göstərdilər, qəhrəmanlıq göstərdilər ki. Hətta tarix dərsindən zərif qiymət alan getdi, o da tarix yazdı. Həqiqətən bu kimi ifadələr və bu məqam əslində bizi çox sevindirir ki, danışdıqca danışılmaq istəyir. Xüsusi xatirələr var, hansılar ki, bölüşmək istəyir, odur ki, hər zaman bizim vaxtımız çatmır və çatmayacaq da, çünki qələbə bizimdir. Amma düşünürəm ki, musiqilərin də böyük töhfəsi oldu, odur ki, sizin ilə xoş avazınızla, gözəl bir musiqi ilə sağolaşaq tamaşaçılarımızla da çox təşəkkür edirik sizə, hər birinizə ayrıcalıqda təşəkkürlər və layihələrinizin, yeni xəbərlərinizin, yeni sevinclərinizin davamın gəlməsini dilirik. Əziz tamaşaçılar, biz isə sizinlə bax elə bu əhval-ruhiyyədə də sağollaşırıq, təşəkkür edirik hər birinizə. Sabah digər həmkarımızla görüşmək ümidilə. Başa hələ zəfərdəyəm zəfərimi vurmamışam başa hələ arzularım əməllərim toxunmayım daşa hələ arzularım əməllərim toxunmayım daşa hələ dillər yola salmışam mahnı qoşub saz çalmışam ömür deyir qocalmışam ürək deyir yaşa hələ ömür deyir qocalmışam ürək deyir Şahane
şəhəri, dağlarda açdım səhəri, gönlümü gəzin üzvləri, dönüb qızıl quşa hələ. Gönlümü gəzin üzvləri, dönüb qızıl quşa hələ. İlləri yola salmışam, mahnı qoşub saç salmışam, ömür deyir qocalmışam, ürək deyir yaşam hələ, ömür deyir qocalmışam. Ürək deyir yaşa hələ, ömür deyir qocalmışam. Ürək deyir yaşa hələ, ömür deyir qocalmışam. Ürək deyir yaşa hələ. Günləri yola salmışam, mahnı qoşum